əriş başlayanda barmaqlarımıza üzüklər takıldı. Bu üzüklər uzaq Montenegro'dan gəlib. Üzükləri bizə təşkil edən xanım isə Aysel'dir. Hamımız üçümüz də eyni konsept altında birləşdik. Bizi çox şey birləşdirirdi. Bugün artıq üzüklər də birləşdirir. Bəli, artıq tamam. Biz uzaqda olanda bir-birimizdən üzükləri tağırıb parmağımıza, o anda bir-birimizi xatırlayırıq. Kontakt göndəririk. Özdə ki, Aysel çox maraqlıdır ki, bu məsələlər necə alınıb? Hamımızı xoş gördü əvvəlcə ekran qarşısında yerləşən tamaşaçılarımız. Demək, hamının qiyiminə də uyğun gəlib üzüklərimiz. Bax, mənim üzüyümün üzərində belə narıncı rəngində bir element də var. Və bunu deməkdə səbəbimiz var, ha. Yəni, bundan sonra kim hədiyə gətirsə, biz onu paylaşacaq. Aparıcılara aiddir bu. Və bütün yaradıcı heyətə. Hər vaxtınız, siz də sağ olun. Hər vaxtınız xeyir olsun. Bütün tamaşaçılara, siz də yəqin ki, artıq oturmuşsunuz masanın arxasında, qarşınızda bir yaxşı bir təamdır, çünki artıq nahar vaxtıdır və rahatla, ləzzətlə yeməyinizi yiyə-yiyə bizim kimi gözəl xanımları izləyirsiniz. Biz isə kofe içirik, buna isə səbəb var. Birazdan onu biləcəksiniz. Bizə kofedə hədiyə ediblər. Bilirəm ki, çox vaxt biz sizə baxıb bəxtəvərlik verirdik ki, onlar məsələm üçün bayram günü işləmirlər, gün orta nahar vaxtı evdən bizi izləyirlər. İndi siz bizə bəxtəvərlik verirsiniz. İş yerinə belə arzulayırsınız, birdən-birə kofi gəlir. Və keçək günün sualına. Keçək. Və günün sualında mən bu mahnını çox sevirəm deyə, hər zaman istəyirəm ki, o mahnı səslənsin, bitsin, ondan sonra biz danışaq. Yəni, o çox belə zəhimli səsi var. Və bugün adətlərimizdən danışmışıq və əminəm ki, bu adətlər haqqında olan sualımızı eşitəndən sonra çoxlar deyəcək, ay, ürəyimdən tikan çıxdı, elə mən də bax bunu istəyirdim. Söhbət hansı adətləri istəmirsiniz, bax ondan gedir, hansı adətləri qəbul etmirsiniz? Sualımızı belə qoymuşuq və 4 variantımız var. Toy, körpəyə 40 məclisi etmək, xına yaxdı və ehsan vermək. Bu variantlar hansı sizə uyğundursa seçirsiniz. Sosial şəbəkələr vasitəsilə Instagram və Facebookda hekayə bölməsinə daxil olursunuz və istədiyiniz cavabı klikləyirsiniz. Yəni ki, belə üstündən tıq belə klikləyirsiniz. Və əgər ürəyiniz daha çox doludursa, mütləq şərhlərinizi yazın. Biz də efir boyu həmin bu şərhləri oxuyacaq. Aysel, sən ki, söylədin ki, mən bu musiqi səsini xoşlayıram. Mən öz fikrimə keçməzdən əvvəl demək istəyirəmsə, mənimsə bu neçə gündür artıq ən sevdiyim uşaq mahnılarından biri sənin kitabındakı Tənbər mahnısıdır. Ay, necə, özəm çox maraqlıdır. Fikrət Əmirovun bəstəsidir. Bəli, Fikrət Əmirovun bəstəsidir. Mən də heç vaxt eşitməmişəm və elə kitabı da hazırlayanda, qarşıma çıxanda həmin mahnı doğrudan da mənə çox təcrübəndədir ki, belə bir mahnı var və biz onu heç vaxt dinləmişik. Uşaq mahnısıdır. Uşaq mahnısıdır, Tənbəl mahnısıdır. Səsləndirə bilərik, yoxsa icazə yoxdur. Bilmirəm, biraz ekspromt alındı deyə. Bəlkə sosial, mənə elə gəlir ki, biz siz açan onu eləyə bilərik qızlar. Qonağımızla sağollaşandan sonra sosial media vaxtında məncə o vaxta hazırlayalım və qızlar, gəlin öz fikirlərimizi biraz paylaşaq, əgər istəyirsinizsə. Mənə görə, mənim şəxsi fikrimə görə, körpəyə 40 məclis etmək mənim üçün qəbul olunmur. Mən şəxsən bu variantı seçərsə. Bilmirəm, hansını seçim? Yəni, valla, belə baxanda yenə mənə daşqalaq eləyəcəksiniz. Amma bizim bəzi adət ənənələr var ki, bəzən biz o tədbirləri, o məclisləri ona görə həyata keçirdirik ki, nəyisə harasa göstərək. Və bu məcburiyyətdən bəzən insanlar borca girirlər. Borca girib bu tədbirləri həyata keçirdirlər. Toyu daha belə mütəvazi keçirdə bilərlər, amma keçirdə bilmirlər. Gəlinə daha az qızıl göndərə bilərlər, xonça göndərə bilərlər, amma cəmaat nə deyər deyə olur. Və çox şey məncə nümayiş üçün olur və bəzən insanların xoşbəxt olduğu, xoşbəxt ola biləcəyi şeylərə pul xərcləmirlər. Yəni, misal üçün, ailə qurur bir cütlük, onların hansı bir arzusu var? Evlənəndən sonra balayına bir yerə getmək və yaxud da filan proyekti, layihəni həyata keçirtmək. Birlikdə hansı bir biznesə qoşulmaq istəyir. Amma o pul onların əlindən aldı deyirlər ki, bunu eləməliyik, çünki bizim elimizin filan adəti var. Yəni, məsələn, elə xına yaxtılar var ki, mən dəhşətə gəlirəm. Orada, yəni, markalar... Dəhşətə gələcəyimiz xına yaxtılar deyil. Axı, elə o şeyi daha yaxşı eləmək üçün, yas məclisləri də elədi də, daha yaxşı yarışına çıxanda gəlib çıxır o hissəyə.
Mən ki bu mahnıdan başladım, tənbəl filan, digər mahnılar, yəni mahnının adından söhbət gedir, tənbəl ifadəsini bu dəqiqə danışacağım, heç bir aidiyyatı yoxdur. Mən hesab edirəm ki, toylar da olmalıdır, xınayaxtılar da olmalıdır və mən özüm bu tədbirlərin içində çox iştirak elədiyimdən artıq son dövrlərdə də görürəm ki, o klassik müəyyən şeylərdən kənarlaşırlar, onu daha sadə bir formaya gətirirlər. Yəni o sən söylədiyin o marka filan, onlar demək olar ki, hamısı yığışır. Yəni o müəyyən bir faiz insanlar var ki... Yox, bu mənim çevrəm deyil. Bu müəyyən mənədə bir iş gördüyüm sahəsində baş verən proseslərdir. Təbii ki, elə insan var ki, o artıq bizim də yəni nə qədər dəyişsək də, nə qədər dünyanı gəzsək, görsək də, təkmilləşsək də müəyyən şeylərdə elə qalırıq öz düşüncələrimizdə, öz fikirlərimizdə. Elə təbəqə var, amma çox tədbirlərdə artıq bunun tam fərqini görürəm. Toylarsa tam konsert bir şəklində keçir. Yəni, əgər buna... imkanlar və şərait müsaidə edirsə, bunu etməmək, niyə də etməmək kimi düşünürəm? Bilirəm, mən deyirəm ki, əgər bir şeydən biz zövq alacaqsa, o məclis bizi əyləndirəcək, daha yaxın eləyəcək, mehriban eləyəcək, uzaq qohumlar gəlib bir-birini görəcəksə, əla. Amma toylarımızda bəzən elə yerlərdə, elə şadlıq saraylarında eləyirlər ki, o möhtəşəm görüntüsü var, amma akustikası normal deyil. Bax, elə ora gələcək. Bilmirəm, sən söhbət eləyə bilmirik. Son dövrlərdə ona da çox diqqət ayrılır. Artıq hətta tədbirlərin görsən, elə hissələri var ki, orada musiqilər azalır, qonaqlar bir-birinə ünsiyyətə girir. Çox maraqlı bir ziyafət ab havası yaranır. Məqamlar var. Məsələn, tort məsələsi. Görmüşsünüz ya yox. Tort deyilmiş, maketmiş. Sən bilmirdin onu. Yox, orada. Aysel indi bildi. Mən bir 4-5 ili toylara getmirəm deyə xəbərim yoxdur, göydən nə düşür orada. Tort göydən, saxta tort düşür, onun bir hissəsi sən demə tort olur, onu bəylə gəlin kəsir. Amma məncə o Türkiyədən bizə daha çox gəldi. Çünki bundan öncəki illərdə, bundan əvvəlki illərdə tort tort idi. Sonra bu Türkiyədəki o belə ziyafətlər filan, mən birinci dəfə Türkiyədə görmüşdüm o hadisəni və indi siz necə təəccübləndinizsə, mən orada təəccüblənmişim ki, yalnız göstərirlər ki, bəlli bir hissəsi var, onu kəsmək lazımdır. Yəni, oradan bizə gələn bir nümunədir, belə deyə bilərəm sizə. Sən başımızı necə alladın? Mövzuya qayıdacaq. Hələliksə, davam edirik xəbərlər. Bəzən bu adətlər, bəzən yox, çox vaxt bu adətlər insanları xoşbəxt edir. Yəni, və həqiqətən onların xoşbəxtliyinin nəticəsində bu tədbirlər həyata keçirilir. Bilgisini, variantlardan birini çıxmaq şərti ilə. İlə xoşbəxtlikdən də istəyirəm mövzumuzu davam etdirək. Bir məlumatım var burada. Ruhr Universitetinin tədqiqatlarını əsasən... Allahım yenə başlandı. Ay, maşallah, mənim ağıllı... Mütəxəssislər orada araşdırıblar ki, insan hansı yaşda xoşbəxt olur. Və əslində, mən bu rəqəmləri görəndə, mən Ruhr Universitetinin səhihliyinə bir qədər şübhə ilə yanaşdım. Hətta, mən əbəs yerə professor söyləmədim. Sən o alimlərə mütləq qoyulacaq bir sözün olmalıdır. Bəli, çünki onların gətirdiyi yaş kateqoriyası bir qədər mənim üçün şübhəlidir. İndi qulaq asın, görün nə deyirlər. Demək ki, 9-16 yaş arasında olan uşaqlarda, yeniyetmələrdə məmnuniyyətlik hissi sürətlə aşağı düşür. Bəli, bu doğrudur. Təşkiləyə bilərik. Mən də razılaşa bilərim, çünki mənim də ətrafımda, yəni bacımın övladları var və onlar da yeniyetmə var onların arasında və həmin bu yaş kateqoriyasında olan uşaqlar da var onların arasında və görürdüm ki, bəli, onlar üçün kəsin idi yeniyetmələk dövrünü aşmaq. Amma deyir ki, 16 yaşdan 70 yaşa qədər məmnuniyyətlik səviyyəsi qalxır yuxarı və insan özünü xoşbəxt hiss eləyir. 70 yaş. 70-ə qədər. Hə, 70 yaşından sonra yenə də başlayırsan özünü qeyri-məmnun hiss eləmək. Sən hansı hissəsindən, sən dedin ki, mən öz fikrimi bildirəcəm, sənə burada nə qan eləmədi? Mən bu 70 yaşdan sonraki mərhələ ki var, o hissə məni bir qədər şübhələndirir. Nəyə görə? Çünki əgər Ruhr Universiteti söhbət Almanyadan, Bochumdan gedirsə, Avropada məhz bu yaşdan sonra insanlar daha çox gedirlər səyahətlərə. Çünki pensiyaları alırlar, təqaüdlər alırlar və hər zaman bu yaşda olan insanları sən gözəl səyahətlərdə görürsən. Amma ki, necə ola bilər ki, 70 yaşından yuxarı insanlar daha az xoşbəxt olsunlar. İndi o təkcə Almanyanı demir, Avropanı demir, ümumi dünyanı deyir. Amma gəlin etiraf eləyək, bizdə də yaşlı nəsil
elə o yaşdan sonra nə deyirsən deyirlər ki, əş mənim ki keçdi, daha qocaldım, bundan sonra nə edə bilərəm, nəyə lazımdır, mən yaşda ayıbdır, mənə yaraşmaz, mənim orada nə işim var və ətraf da onu təlqin edir. Bir gənc deyir ki, sən bu instituta girən yaşındır, sən plan şey eləyən yaşındır, mənim onun yaşı var, yəni insanlara bir qəliblər biçirlər, o özünü xoşbəxt hiss edir və sən nə bilirsən o içində özünü neçə yaşında hiss edir? Tam razıyam. Onu nə xoşbəxt edir? Tam razı. Mənim üçün əsas meyar nəyisə eləyib eləməmək üçün cəmiyyətdə mənim atdığım bu addım məndən kənar insanlara ziyan vermirsə, onlara bir pis təsiri yoxdursa, deyirəm ki, onda sizə nə ki, bu adam neyinir? Tam razıyam. İndi mən anlamadım, sən bu fikrinə razısın, yoxsa yox? Mən deyirəm ki, onlar mənə elə gəlir ki, təkcə Almanya yox. Məncə bütün ümum dünyanın statistikasını... Sənə soruşublar. Nəyi? Mən 70 yaşım olmayıb axı. Mən də soruşmayıblar. Yox, söhbət burada 90 yaş arası insanlardan gedir. 460 min insandan soruşurlar. Biz də onun arasında yoxuq. Deməli ki, bütün dünyanı əhatə eləmirib, elə Avropanı əhatə eləmirib. Aysel, mən sənə bir söz deyim. Mən əminəm ki, sən ki bu araşdırmaların belə dərinliyinə gedirsən, yaxın gələcəkdə bizim hər dördümüzün adı o səhifədə qeyd olunacaq və bizdən də soruşacaqlar. Gözlüyün, planlarım var. Mən buna inanıram, doğrudan, həqiqi. Nədir ki, Amilə, sənin xəbərin? Mənim xəbərim isə tədqiqatlar deyil. Yaş həddində xoşbəxt olub-olmamaq deyil, sənin sevimli ölkən, çox tez-tez danışırsan Yaponiya səfərindən, orada yaşadıqlarından, amma bilmirəm, sən o restoranda olmuşsan yoxsa yox. Demək, orada bir restoran var. Abican, olmuşsan orada? Yox. Yox, gev çıxmamsa, biraz Hindistanat mı oxşadı? Baxın. Bu həmin Abican restoranının yəsidir, sahibidir. Demək, bu restoran 1933-cü ildən bu yana fəaliyyət göstərir. Burada bir çox yeməklər hazırlanır, onu məncə hazırlamağa ehtiyac yoxdur və orada görürsünüz də belə şişin üzərində ətlərdir. Məhz həmin o kebabları, həmin bu Abican restoranında bişirirlər o qazanın içində. Təxminən bu kebabın qiyməti 1 dollardır. Yəni, çox baha da deyil. Və çox böyük bir sevgi ilə qarşılanır. Hər kəs gəlir, onu alır, yiyir. Amma bir qazana baxın. Yəni, qazan 1933-cü ildən bu yana bir dəfə də yuğulmuyor. Ay Allah. Və Abican restoranın sahibi bunu oyunla izah edir ki, biz istəyirik ki, o qədim dadı, ənənəni, onun qoxusunu, dadını bir əsrlərdən, illərdən keçirdərək bugünkü alıcılarımıza çatdıraq. Tənbəl mahnısı yada düşür. Yəni, nə bəhanə tapmışsınız o qazanı yumamaq üçün? Mən... Canı yanmasın, Abican. Yəni, elə qazanı yalıb canı yanmaqdansa. Amma, məsələn, Yaponiyada biz bir dəfə o elə Aysel'in dəfələrini danışdığı İkigay kitabının hadisələri dünyanın ən uzun ömürlü insanların yaşadığı biz kəndə getdik və o kəndə gedəndə yaxınlıqda restoran, kafe yox idi da, kənddir bu, kənd. Ay Allah, niyə xəritədə hərəmiz bir tərəfə dağılışdıq, mən oğlumla Tural ayrı xəritə ilə gedirik, gəlib bir yer tapdıq və çox sevindik. O qədim insan gəzər-gəzər yeməli bir şey tapar sevinərə. Biz də günün istisində gedirik və heç ümidimiz yoxdur ki, biz restoran tapacaq və Yaponiyanın o Ucqar kəndində bir evi idi, evi restoran eləmişdilər. Gəldi yalvara-yalvara əsə-əsə dedik ki, yemək var. Yemək, şaxır. Bizə dedilər, bəli, var, amma menüdə sadəcə 3 yemək var. İkisi donuz ətindən idi, biri sadəcə keçi ətindən idi. Dedi, keçi ətini verin bizə. Keçi vardı. Və bizə nə verdilər? Nə verdilər? Bizim əslində yemək tamamilə bizim mətbəximizdə olan xaş var, amma mədə. Bildim, çalaş, içalat. Ondan, eyni də ondan tərtəmiz idi. Gətirdilər yanında turşuları ilə, sosları ilə yerdə oturduq Yaponlar kimi, bütün Yaponlarla bərabər. Amma o qədər böyük bir porsiya idi. Birinci dəfə mən Yaponların o qədər böyük bir porsiyada yemək yediyini görürdüm. Onu da yedik, yəni rahatladıq. İndi yanmış qazan deyəndə Yaponiya xatirələrim məni ora apar. Təxminən elə bir ki, Abicana gedib gəlmiş kimi varsan. Amma təmiz idilər. Sən axı qazanı da görməmişdin. Elə yeməklə də keçək qısa araya, siz də Nurşedin qarşısındakı yeməyi birazdan burada olacaq, içməkdən danışacaq, kofi içməkdən.
Oyun maraqsız olmağa başlayıbsa, deməli mərhələ keçməyin vaxtıdır. Atıştırma işində mərhələ keç. Əyləncə naminə xırçıldat. Mən itimin gücünü, dözümlülüyünü görürəm. O da məni həvəsləndirir. Onun üçün hər şeyin ən yaxşısını istəyirəm. Onu hər gün Proplanın yüksək keyfiyyətli yeməkləri ilə qidalandırıram. Proplan, görkəmli heyvan sahiblərindən qeyri-adi itləri üçün. Cəsur, meyvəli, ləzzətli. Əyləncə naminə xırçıldat. Yango ilə gedişlərdə cashback. Gediş sifariş edin, bal şəklində 25% də cashback əldə edin. Sonra onlarla növbəti gedişləri ödəyin. Daha çox bal, daha çox gündəlik qənaət. Günün axarında ilişib qalmışsan? Bunu dəyişmək zamanıdır. Kapi Palpinin doğum meyvəli dadı ilə istənilən ana təravət qat. Həyatını sevinclə doldur. Kapi. Həyat dolu. Biskolata. Şokolad olmaqla Biskolata Stix olmaq arasında incə bir cizgi var. Və o cizgidə eşqin dadı var. Biskolata Stix. Eşqin dadı. Nestle Hrutka təqdim edir. Hər səhər evimiz altı üstü. Nə yaxşı ki, məndə Nestle-dən Hrutka var. Bu, bütün dənli bitkilər və kalsium ilə dadlı şokoladlı kürəciklərdir. Çox, çox dadlı. Nestle Hrutka. Sevinclə xırçıldayırıq, yaxşı qidalanırıq. Bison by Diamond. Asil premium. Keşfet. Fasilə varsa, KitKat var. Kimsə kofi ilə ekranların qarşısında əyləşib və bizi izləməyə davam edir. Amma bu günləri bizim qızlarımız hər biri kofi ilə günlərinə davam edirlər. Bu da təbii ki, təsadüfən deyil. Hər şeydə bir hadisənin özünün ardıcıllığı var və
qonağımız bizlə bərabərdir. Buyurun əziz tamaşaçılar, tanış olun. Bugünkü qonağımız United Coffee Beans şirkətinin təsisçisi və icraçı direktoru, kofi təlimçisi Pərviz Dadaşovdur. Xoş gördük sizi. Xoş gəldiniz. Siz deyəsən daha çoxdan tanıyırsınız bir-birinizi. Artıq o söhbətlərdən də anladım. Amma mən ilk dəfədir sizlə tanış oluram. Çox şadam sizi görməyimə. Əminəm ki, söhbətimiz də kofi qədər dadlı, ləzzətli və ətirli keçməyi bacaracaq. Ümumiyyətlə, kofi seçimində ilk nəyə biz diqqət yetirməliyik? Məncə, bilməliyik hansı regionun kofisini seçirik. Nə vaxtı bu kofi istehsal olunur? Biz onu necə bilə bilərik? Bə, mən alacağım, gəlirəm dükkanı. Aldığımız paketlər üzərində bütün məlumatlar yazılmalıdır əslində. Və yəni, yazılmayanlar hal-hazırda çox nadir hallarda olur. Onun üçün alan zaman baxa bilərik hansı regiondandır, hansı vaxtı qovrulub. Fikir vermək lazım ki, təzə qovrulmuş kofi olsun. Yəni, müddəti, o da yazılır. Aha, o müddətinə tarifini görə. Tarifini yazılır. Adətən kommersial kofelər daha belə uzun müddətdə 2 illik, 3 illik istehsal üçün belə nəzərə tutulur. Amma məsələn, bu, həmişə mən deyirəm, bunu biraz o təndir çörəyini oxşadın oğlardı. Təndirdən gedib təzə vaxtı çörək alanda, birinci pişəndə, bir də var ki, növbəti gün alırsan. Kofidə də vaxt keçdikcə bayatlama başlayır. Onun üçün o aromasını, dadını hiss eləmək istəyirsinizsə, təzə qovrulmuş, tarixi təzə. Təndirdən çıxan kofini mən haradan alım? Bizdə var, gəlib baxa bilərsiniz. Ha, doğrudan. Biz özümüz istehsal edirik kofiləri, öz məkanımız daxilində qovururuq. Hətta plantasiyanız var sizin? Plantasiyalar olacaq. Amma plantasiyalara gedmişliyimiz var. Bax, gedmişik, almışıq. Amma məsələn, qonaq kimi gəlib bizim məkanlarda, əsas mərkəzi məkanda, orada siz kofi istehsalanla da tanış ola bilərsiniz. Hansı ki, biz xam mal alırıq. Hər həftə qovurmalar edirik və bu yalnız belə bir aylıq qism belə də müddətdə artıq istifadə olunur bu kofelər və çox fərqlidir. İndi yəqin ki, yəni kofi içənsizsə, içəndə fərqini hiss edir. Bax, indi siz bizi dəvət edəcəksiniz Bakıda baş verən hadisələrə, amma plantasiyalarda artıq işlər davam edəndə bu üçlük və ilaşqa. Bizlə bərabər bir komandadayıq. Bizim dördümüzü də mütləq plantasiyaya dəvət edəcəksiniz. Düzdür, biz kölə izahura kimi orada işləməyəcəyik. Yunun prosesində iştirak edə bilərik ən azından. Amma bir-iki dərə video çəkib paylaşa bilərik. Bu işdə Səma daha sərişləri, tam orada mənə kömək eləyəcək. Yəqin ki, mən də bir video ortaya çıxardaram. Və kofidən istəyərdim kapuçinadan danışaq. Mən bir təcrübəm var kapuçinadan bağlı, ona görə sualı istəyirəm konkretləşdirim. Çoxlu kofi şoplar açılır, hərə bir cür kofini hazırlayır və mən nəyi müşahidə eləmişəm? Bax, gedirəm kapuçino almağa, elə qaynar edirlər. Deyirəm, bu çay deyil, bu kofidir. Deyir ki, bizim insanlar bu temperaturda istəyirlər. Mən qaynar istəyirəm. Həncə, siz nadir insanlardansınız ki, kofi içən, Azərbaycanda həmçinin, ki, kofini normal temperaturda istəyirsiniz. Bir çoxları qaynar temperaturda istəyir. Mən onlardan biriyəm. Amma, məsələn, biz həmişə qonaqlara qeyd edirik ki, yəni, biz eləyə bilərik, okey, amma süd, məsələn də, deyək ki, kapuçino üçün südün temperaturu 65-70 dərəcənin aralığında olmalıdır, onu keçməməlidir. Keçdiyi zaman onun tərkibindəki molekullar parçalanır və süddən artıq başlayır yanıq və biraz yumurta iyisi gəlməyə. Bu isə heç bir orqanizmə xeyri yoxdur, yəni yanmış bir südün, yəni 80 dərəcənin keçdiyisə artıq 70 dərəcənin olur. Onun üçün hər bir içkinin öz standartları var. Kapuçino üçün də bu İtaliyada okey. Yəni, haradasa gedib İtaliyada, hansısa espresso barda, siz orada yanmış bir... Amma İtalyanların zətən üsulu, tərzi budur. Yəni, onlar tünd qovrulmuş kofi içirlər. Məsələn, də olan içdiyi espresso bizim üçün çox tünddür, çox acıdır. Amma standartlarla geçsək ki, kofinin özünün standartları var. Südün temperaturu var, suyun qaynama temperaturu var. Məsələn, 100 dərəcədə biz qaynamış su ilə kofi dəmləmirik. Çünki kofini yandıra bilər. Həmçin çayda da belədir. Çayı əgər biz qaynar su tökərsək, o artıq dəmləmə biraz fərqli üsulla getməyə başlayır. Bu detallardır. İndi kimsə bu məsələnin içərisində girəndə, daha çox istəyəndə ki, daha dadlı kofi içsin, daha fərqli dadlar, necə ki, şərab kimi. Yəni, insanlar var ki, kisik fərqli şərab sortlarından, belə kommersiyal sortlardan başlayıb, artıq monosortlara keçirlər, hansısa, belə deyim də, Merlot və ya hansısa Chardonnay və s. bunların artıq çeşidlərinə keçirlər və araşdırırlar.
Kofede de aynı şeydi. Bu bir qida produktudur. Ona göre de orada detallara fikir verenler var. Sadece vermeyip, farkında olmadan sadece ben kofemi istiyorum. Kapçın olsun, kaynar olsun, ben istedim onu. Ondan zövk alan insanlar da var. Bu normal bir şey. Yani benim burada bilmek istediğim odur ki, eğer kayda varsa, standart varsa, yeri gelmişken siz bu temperatur meselesini vesaire veya laxa United Coffee Beans yeni açılandı, təlimler keçirdiniz. Siz bizim qonaqlarınız ve mən onda siz həmizə təlimlerde deyirdiniz. Düzün desem, ondan artık mende o fikir yaranmışdı ki, bu düzgün bir standartta demlenmeli, hazırlanmalıdır vs. Bəs neye göre kofi şoplar o kaydaları dikte eləmirlər? Yani senden olabilir çok kaynar isteyebilir, olabilir çok soğuk isteyebilir. Müşterini itirmek istemez. Müşterini itirmek bir başka. Məlumat, kommunikasiya lazımdır. Ve böyle bir siz neydi mesela? İndi Azərbaycanda tendensiyadır kofi şop məkanlar açılmağı vs. ki kənardan biraz asan və belə gəlirli sahə kimi görsənir. Amma bunun arxasında həm hətta bizim tərz məşğul olan şirkətlərin, məsələn biz həm xam mal işi ilə məşğuluq, həm qovurma ilə, həm təlimlə, həm də ki kofi şop məkanlarla məşğuluq və bunlar hər biri ayrı resurs tələb edən bir işlərdir. Məsələn, ən azından kofi şop açan məkanlar, yəni yaxşı olar ki bir təlimçidən, bir ya da ki mütəxəssislə birlikdə o proyekti başlasınlar. Çünki əks halda həm səhv təqdimat, məsələn də mən sizə elə bir kofi verə bilərəm ki, siz kofi sevgisi yarana bilər və ya əksinə, yəni siz kofedən xoşunuz gəlməyə bilər və deyərsiniz, yox, bu belə, bundan qabaq necə idi, insanlar espresso içmək istəmirdi biz təzə başlayanda, biz 2017-ci ildə başlamışıq proyektə və hamı elə bilir, gəlirdi ki, espresso dərman kimi bir şeydir, yəni onu içmək mümkün deyil və s. Biz belə deyim də, izah eləməyə çalışırdıq ki, yəni espresso əslində çox dadlı bir içkidir, şaddır. İçində, amma məsələn, əvvəlki yerlər tünd və onu düzgün şəkildə, düzgün kofe istifadə eləmədiyinə görə bu səhv reaksiya göstərə bilirdi. Eyni zamanda da, yəni lazımdır, biz barın arxasındakı baristaya bir fermer kimi, bir profesional kimi baxırıq və ona bütün təlimlərimizi verir ki, yəni kofe ilə bağlı o barın arxasına keçəndə hər bir məlumatı olsun və qonağa, qonaq, belə deyim də, məcbur, belə bunu eləməlidir, tələb eləməlidir ki, mənə nə kofesi verirsən. Çünki belə deyək də, kofenin qiyməti də əslində elə də ucuz deyil hal-hazırda, yəni bir fincanın qiyməti. Məncə hər bir yer onun qarşılığında o keyfiyyəti məcburdur verməyə, yəni bunun qarşılığında. Eyni təəccüb hissini, kofeni bu necə içirsiniz, acı hissini, mən maça içəndə insanlar mənə deyirlər ki, necə içirsən, çox pisadır. Mən də hal-hazırda biraz belə tam öyrəşməmişəm, amma yəni çox xeyirli bir hissidir. Və hətta maçanı mən sütsüz formada içirəm. Bu çox, yəni ən belə deyək də, maça o yaşıl. Çox xeyirli bir şeydir. Çox xeyirli bir şeydir. Hələ çatmamışam. Yəni rəngimi bilirəm, amma özünə çatmamışam. Ya rəngi bilmək elə yaxşıdır. Dur, başlanğıc dərsidir. Mənə hərdən deyirlər, bu yaxınlarda bir kofe işinə məşğul olan adamla görüşdəydik. O da mənə o belə elədi, dedi ki, necə içirsiniz o maçanı? Dedim, siz kofe necə içirsiniz? Mən də eyni cür içirəm. Dəniz tam, dəniz produktları tamları verir, amma hər adamda fərqlidir. Xına, ot, nə bilim, hər cür qoxu dedilər, hər cür dad dedilər. Siz onu kölgədə hazırlayırlar, kölgədə yetişdirirlər həmin çayı. Sonra çox xüsusi, Yaponiyada o hazırlanır, xüsusi çay üydənlərlə o üydülür. Elə Okinawada çox içilir. Ümumiyyətlə, Yaponiyada hər şey demək olar ki, maçadan idi. Maça kifayət qədər baxalı bir içkidir. Məncə bir gün maça ilə bağlı ekspert çağırmalısınız. Mən maça mal olmuşam və onun tərkimdəki kafein, kofein tərkimdəki kafeindən dəfələrlə xeyirli bir kafeindir. Amma qayıdaq kofeyə. Biraz öncə ICA Cappuccino'dan danışdı. Cappuccino, yəni kofeyə, ümumiyyətlə, müxtəlif içkilər var kofeydən hazırlanan. Onun tərkimində kofeinin miqdarından və südün miqdarından asılı olaraq adlar dəyişir. Amma mən kofeinə məşğul olan bir türk var, buradan ona salam deyirik, yəni siz onunla tanışsınız. O bir mənalı şəkildə deyirdi ki, kofeyə şəkər, süd qatıldısa bu kofe deyil. Azərbaycanlılar isə kofeini ilk başda içməyə, sevməyə başlayanda hər cür ora, hər şey əlavə edir. Kakos yağı, nə bilim, darçan, nə. Bizim içdiklərimiz kofedir, ya yox, yəni cappuccino kofe yəni, deyil. Kofeyə fokuslanmış, çox şükür ki, bizdə Azərbaycanda artıq dünya ilə hətta belə deyim də, müqayisə apara biləcək məkanlar, şirkətlər var. Bu bizi, yəni bu sahə niyə görə biz yəni kofe sahəsini sevirik? Təkcə biznes olaraq yox, produkt olaraq yox. Kofe şoplar, yəni bilirsiniz də, bu sosial bir ortamdır və mən hətta sevinirəm ki, hansısa bizim rayonda, şəhərdə kofe şop, yəni hansısa restoran yerində kofe şop açılır. Fərq yoxdur, biz açırıq ya başqası. Ki orada insanlar yəni sosiallaşacaqlarsa, məncə orada inkişaf olacaq. Yəni kofe şopun belə bir təsiri də var cəmiyyətə. Və həmin belə deyim də, bizdə hal-hazırda o bayaqki suala gəlsək, insan
insanlar artık yaxşı, keyfiyyətli kofe içməyə başlayıblar. Və gəlib hətta, yəni, məsələn, bizim məkanda soruşsaq ki, ən çox satılan içki hansıdır, mən deyirəm sütsüz içkilər. Yəni, bizdə topda espresso gəlir, amerikano gəlir, filtr kofe gəlir. Bunu belə müqayisə edirik. Məsələn, siz deyək ki, indi düzdür, şərab alkoqollu bir içkidir, amma bir çox qədim bir içkidir də. Şərabı nəsə qatıb içərsiniz. Yəni onu dadını istəyirəm. Mən məsələn semi sweet deyilər, şirin. Məsələn mən onu bilirəm ki, orada biraz şəkərlə çoxlu qarışım təmasda olur və s. Amma məsələn əsl üzümün dadını hiss eləmək üçün sən üz tutursan çay da eyni şey. Çay da içirik. Niyə çaya qatırıq kəkliyotu? Çox nadir hallarda. Kofedə də var. Kofedə biz məsələn blend eləyirik. Məsələn olur ki, bizdə hal-hazırda da var. Məsələn Efiopiya regionunla Guatemala regionunun kofesini qarışdırmışıq. Və yeni dad almışıq orada, bir hibrid eləmişik belə deyək və onu biz istifadə edirik bir xüsusi bir tərzdə, xüsusi içkilər üçün. Onun üçün, yəni, kofedə qarışım eləmək olar, amma siz dediyiniz kimi əlavə qatqılar, məsələn, süd nəyə görə qatırlar? Biraz dadını yumuşatmaq üçün. İçə bilmək üçün. Yəni, biraz kiməsə tünd gəlirsə, onun dadını... Mən hətta ilk dəfə nə içmişdim, kofedən də əvvəl ilk dəfə kofe şopda elə sevinç, hə, sevinç bizim əvvəlki mövzunun aparıcılarından biri məni tanış elədi. Orada, deməli, siropu idi, kofe idi və lavanda var idi, lavanda ekstraktı var idi. Raf? Raf içmişdim, çox fərqli bir şey idi. Süd içə bilmirəm, amma yəni içdiyim zamanlar... Sonra necə oldu, tamamilə kofeyə gəldim və sonra maçaya keçdim. Anladım ki, orada olan rafın tərkimdəki sirop çox böyük şəkərdir. Onu kənara qoyduq. Sonra başa düşdük ki, o birisi qaymaqdır, çox böyük yağlılıqdır, onu da çıxartdıq. Sonra görənsən ki, ümumiyyətlə, kofedənsə maça daha xeyirlidir, maçaya tamamilə keçdim. Yəni, siz deyirsiniz ki, qarışdırmaq olar, amma... Yəni, belə deyək, ümumən, yəni, burada artıq çox adam bilir ki, süd müəyyən yaş dövrünə sonra insanın sağlamlığı üçün xeyri, heç bir xeyri yoxdur. Yəni, süddən nə qədər uzaq olsaq, o qədər yaxşıdır. Amma paketdə olan plant, yəni bitkisəl südlərin çoxu da şey deyil. Bitkisəl südlər çox məsləhət görürəm, yəni çox xeyri də var. Amma şəkər isə, məsələn, biz şəkər məsələsinə görə qərar vermişdik. İndi də artıq 5-6 siropu özümüz hazırlayırıq orqanik şəkildə. Az şəkər istifadə eləməkdən və bunları xüsusi içkilərdə istifadə edirik. Yəni, məsələn, bunun da həll yolları var. Biz, belə deyim də, alternativ südlər istifadə eləmək, orqanik şəkərdən istifadə eləmək. Yəni, bu şəkildə kofeyə əlavə eləyə bilərsiniz. Və qızlarımız kapuçinadan söhbət başladı. Sonra keçdik maçaya. İndi də gələk çıxaq bu tərəflərə. Mən klassik türk kofesi. Sevənəm, xoşlayıram. Yəni, deyim ki, çox belə, ümumiyyətlə, mən çox deyim, hər gün, gündə bir işləfə istifadə edən deyirəm, amma əgər belə bir şansım olursa, türk kofesi içməyə daha çox üstünlük verirəm. Əslində, kofenin özünə görə də yox, sonra onun içində belə baxıram, görürüm nə figurlar var, yoxdur, içində başa düşmürəm, amma yenə də maraqlıdır. Türk kofesinin digər kofelərdən fərqi, xeyri və bütün bunlarla bağlı sizdə olan məlumatları sizdən istəyərik. Türk kofesinin nətə mən də bəyənirəm, fəlsəfəsi var, bir qədimliyi var. Ənənəsi var. Ənənəsi var. Yəni, necə ki, bizim evlərdə çay verirlər qonaqlara orada türk kofesi və bir kiçik fincanda içilən bir içki olmağına baxmayaraq, ona saatlarla söhbət edə bilirsən. Düzdür, mən türklərdə daha çox onu görürəm. Onlar hətta bir balaca fincan, bir stəkan çay ilə da çox uzun müddət danışırlar. Yəni, belə bir onlarda tendensiya var. Onlar ümumiyyətlə ünsiyyət sevər. Bəli, ünsiyyət. Amma biz çox tez içirik. Bəli, bəli. Bu qızı bilmədiyim, mövzu yoxdur da biləsiz. Atalar sözləri də deyilir. Türk kofesinin əsas fərqi digərlərindən, digər kofelərində nə deyirik? Dəmlənmiş kofe. Türk kofesi bişmiş kofedir. Yəni, bişirilmə üsulu ilə olur. Yəni, belə deyim də, bir isti od üzərində və ya hansısa bir aparat üzərində, qaz üzərində bişmə üsulu ilə. Amma ənənəsi o torpaqdır, hə? Torpaqda da ola bilər. Ənənəsi, hə, orada da, o da var. Amma mən, yəni, düşünmürəm ilk başda elə başlayıb. Amma, məsələn, mən eşitmişəm ki, Türk kofesinin məşhur olduğu dövrlər, həm də sizin bəlkə də verilişdən də biraz belə xanımlarla gəldi. Osmanlı dövründə, məsələn, Türk kofesi dəmləyə bilməyən, bu bir kitabda yazılmışdı, necəsə çıxmışdı qabama. Türk kofesi dəmləyə bilməyən xanımla evlənmirmişlər. Yəni, ilk öncə onun kofe dəmləməyi bacarması lazımymış ki, o evlənməyə hazırlıq olsun. Bir dənə haşiyyədən kənara çıxaq. Biz bunu hər dəfə qeyd edirik. Diktaban qadın verilişi deyil. Qadınlar aparırlar, amma bütün tamaşaçılara və bütün mövzulara sirayət edərək. Amma istənilən halda xoş gəlmişsiniz o mənada ki, bəzən kişilər elə bunu qadın verilişi bilib gəlmirlər. Mənə də xoşdur ki, mən üç gözə xanımdan hazırda belə bu kofedən bağlamayan çox əladır. Və türk kofesi
Məncə, ümumiyyətlə, bizim regionda, hətta Avropada, ümumiyyətlə, o kofenin dünya yayılmasında Osmanlı İmperiyasının çox böyük rolu olub. Və Osmanlı İmperiyasında kofenin tanışdığı Türk kofesi ilə başlanılıb. Hətta yəqin ki, bir məşhur serial vardı, onun bir səhnəsi var, hansı ki, şaha gətirir, padişaha kofeni göstərir ki, ilk dəfə biz bu bir içkidir və s. Məsələn, ən azı, ən primitiv mən öz praktikamda Avstriyada insanlar orada soruşsaz ki, burada kofe nə vaxt başlayıb, deyəcəklər ki, Osmanlı gətirib bura. Avropanın mərkəzlərindən biridir. Və ya digər ölkələrdə. Yəni, Osmanlı artıq kofe produktu sevəndən sonra onlar harasa, belə deyim də, səyahət eləyəndə və s. öz gəmilərində çox böyük tonlarda kofe kisələri aparırmışlar ki, onları qovursunlar, istifadə eləsinlər. Yəni, düşünün, bu qədər həyat tərzi olmuş bir yəni bir imperiya şəklində, imperiya daxilində həyat tərzi olmuş bir içki. Hal-hazırda biz onu istifadə edirik. Ona görə də bunun həm fəlsəfəsi, həm tarixi çox böyükdür. Yəni, məsələn, biz deyirik, Amerikano, Capuchino, İtalyan içkisidir. Onlar bunu daha çox komersiyal, yəni bir satış məqsədi kimi başlayıblar. Amma Osmanlıda və ümumiyyətlə bizim yaxın qonşularımızda, yəni orada bu bir həyat tərzi olub. Yəni, bunun bir artıq, düzü çox adam elə bil ki, Türkiyədə yetişmiş kofedir. Kofe yetişməyib Türkiyədə. Bu adətən alınırdı Yəmənlə, Efiopiyadan. Amma Türk üsulu qov. Yəni, özü Türk kofesinin qovrulması çox adam elə bilir ki, tünd qovrulmadır. Əksinə, açıq qovrulma olur adətən. Və belə deyim də, üydülməsi də ən incə üydülmədir, pudra şəklindədir. Biz ona görə də içdiyimiz zaman o təlvə deyirlər. Bəzən gəlir, belə də çatdıra bilməyəndə dəyir bəli, dodağımıza, ağzımıza. Yəni, onu incitmir. Bəli, yəni, çox, mən də bəyənirəm Türk kofesini və sevinirəm ki, bizim yaxın qonşular, qardaş ölkəmizdə bu başlayıb, inkişaf edib. Bax, sizin elə söyləyim ki, demək ki, təsadüf olmadı ki, mənim kofeyə sevgim bu məlumatlardan sonra mənim belə 100 min artdı yəni. Siz düşünün, bu başlayıb 15-ci əsrdən Türk kofesinin inkişafı. Hətta o dünyada ilk açılan kofeşoplardan biri də, birincilərindən biri də Konstantinopol, yəni İstanbulda, belə deyim də, mərkəzdə. Hətta bununla bağlı bizim məkanda, biz onu sonradan tapdıq, yerləşdirir. Bir Osmanlı miniatürasında orada bir səhnəcik var. İnsanlar oturublar, əllərində fincan kofe. Biz onu çıxartmışıq. İlk kofeşoplardan biridir, asmışıq divara belə şəkil kimi. Yəni, çox tarixi bir var. Çox gözəl məlumatıdır. Çox tarixə də getdi, çıxdı və çox gözəl izah edirsiniz. Belə həlim səsinizdə, danışığınızda. Elə bir ab-hava var ki, adam gözünün qarşısında bütün o hadisələri canlandırdı. Oradan çox maraqlıdır. Pərviz kofe sahəsini o qədər çox sevir ki, yəni buna bir biznes kimi yox, mən belə görürəm, siz danışanda da onu görürəm. Biznes kimi baxmırsınız, bu elə bir həyat tərzinizdir. Misiyasıdır. Misiya kimi baxırsınız. Yəni, baxın, görsünüz, müəyyən bir özünüz hansısa bir hazırlayırsınız, giyinliklər olsun. Yəni, sadəcə olaraq gətirdim, düzəltdim, hazırladım, satdım kimi deyil. Yəni, bu mədəniyyət də elə bir formula oldu. Üçüncü dalga, həmçə dalga deyirdim. Üçüncü dalga, mən bütün dostlarımı, elə sizlərlə, hal-hazırdakı həyat tərzim, yəni, burdan, belə deyim də, qaynaqlanır və siz, belə düzdür, belə bir az pafosu səslənəcək, o sevdiyin işlə məşğul məsələsi. Mən, belə deyim də, hiss eləmişəm ki, insanlara xidmət eləməyi sevirəm. Nəsə onlara xidmət eləmək və o xidmətin produktu məhsulu olub kofe. Amma məsələn də, mən hiss eləsəm ki, bu məndə alınmır, hamı narazılıq edir və s. Yəqin ki, mən bunu davam eləməzdim. Onun üçün, yəni, görəndə ki, bəyənilir, inkişaf var və s. Mən də bacardığımı eləyirəm, əlimdən gələn eləyirəm ki, yəni, inkişaf olsun. Yorulmayasınız. Demək ki, siz öz həyatınızda öz həyat iki qaynınızı tapmışsınız. Yaponlara da gəlirik. Onların sözü olmuşkən, yəni, o deməkdir ki, hər gün səhər durursan və durduğuna görə sevinirsən ki, və sənin gördüyün iş insanlara da faydalıdır və həmçinin sən ondan bir pul götürürsən, qazancındır. Elə Türk kəfəsindən danışmışkən, təbii ki, Türk kəfəsini evdə hazırlamaq asandı, bir balaca fincandı, onu dəmləyirsən, təbii ki, daşırılmamaq şərti ilə. Amma digər kofeləri hazırlamaq üçün xüsusi maşınlar olur. Və artıq dəbə minib ki, insanlar özü evə alırlar, hazırlayırlar, hər gün səhər-səhər içirlər. Ümumiyyətlə, o cür kofe maşınlarını alarkən ən çox nəyə diqqət etmək lazımdır? Yəni, təbii ki, markalar fərqlidir, böyük, kiçik və s. Amma diqqət ediləsi məqamlarda istəyərim siz deyəsiniz. Bu başlayır ən belə primitiv, yəni ən sadə elektrikə qoşulmadan istifadə olan alətlərdən, hansı ki, filtr kofe dəmləmək olur onlarda və ya hətta espresso da dəmləmək olur.
Kiçik kompakt aletlerdir, qiyməti de çok uyğundur. Hatta bu aletlerden biri böyle çok meşhur, indi bilmem adını çekmek var yoksa yok. Azerbaycan'da biz onun artık 2019'dan Amerika istehsalı resmi tərəfdaşıyıq. Hatta bu yaxınlarda çempionat keçirdik. Həmin, belə deyim, Azerbaycan'da ilk defa onun çempionatı oldu. Bu 15-ci il idi, həmin aletin belə deyim, çempionatı olurdu dünyada. Hatta bu yıl çok maraqlı hadisə baş verib. Bizim çempion dekabrda inşallah Melbourne'da, Avstraliya'da Azerbaycan'ı təmsil edəcək dünya çempionatında. Ne necədir? Kofi hazırlayacak? Orada bəli, yarışmadır, kofi dəmləmə hazırlayacak. Hətta bununla bağlı mən ictimaiyyədə belə də çıxış eləmişdim və məlumat vermişdim. Yəni çox maraqlıdır. Çox sağ olsun ki, ictimaiyyədə hər dəfə bu tərzlərdə bizə dəstək olur, işıqlandırırıq bunu. Yəni belə deyim də, bu həm yerli kofi sahəsi üçün inkişaf, həm community yaratmaq üçün, icma yaratmaq üçün çox yaxşı bir üsuldur bu yarışların keçirilməsi. Gələndə aletdə bu aletlərdən başlayaraq çox bahalı evdə bildiyiniz kafe şoplarda olan hansı ki o maşın, espresso maşınların qiymətləri çox yüksək qiymətlərdir. Bura qədər seçimlər var. Siz sadəcə seçim eləmək istəyirsiniz. Mənə səhər ümumiyyətlə nə qədər vaxtım var kofe hazırlamağa, mən nə vaxt içəcəm onu və hansı formatda xoşlayıram. Sütlü xoşlayıram, sütsüz xoşlayıram. Mən, məsələn, ən sadəsi türk kofe cezvi aldınız. Kofeni töktünüz, suyu töktünüz, hazırdır, yəni kofeni içdiniz. Və ya filtr kofe içmək istəyirsə, filtr kofe ilə bağlı bir də büdcə məsələsidir. Yəni hal-hazırda çox şükür ki, Azərbaycanda da istənilən büdcəyə, istənilən seçimə uyğun alətlər tapa bilərsiniz. Bu insandan insana fərqlənir, yəni dəyişir. Yəni hansı kofe operatorunun yəni, funksiyası deyil bu, insanın özünün istəyinin asandır ki? Çox asandır ki, evdə kofe dəmləyib hər gün. Özünüz üçün və ya dostlarınız üçün, yəni çox rahatdır. Siz nə müşahidə edirsiniz kofe şopunuzda? Adətən bizim insanlar kofeni kofe şopda içirlər. Çünki evdə dəmləmə üsulunu hələ bilmirlər çox adam. Hamı evdə yaxşı çay dəmləməyi bilir, amma kofe dəmləmək üçün ya alət, aparat olmalı, cihaz olmalıdır. Ya da fikirləşirlər ki, belə necə? Aparat olmadan, cihaz olmadan evdə kofeni necə dəmləmək olar? Məsəl üçün, biz studiyada necə kofe dəmləyə bilərik gündəlik olaraq? Demək, maraqlı sualdır. Ümumiyyətlə, kofe adətən belə bir tendensiya var ki, kofe şopda içdiyin kofe ilə evdə nə qədər də həmin atmosferi yaratsan belə, yəni eyni dadı ala bilmirsən, belə bir faktor var. Amma evdə kofe heç bir alətsiz suda həll olan kofeylər deyirlər, instant kofe. Hansı ki, mən onları tövsiyə eləmirəm, amma məsələn onların əgər siz güvənirsinizsə həmin firmaya ki, hə, həmin firma çox keyfiyyətli kofe istifadə edilir. Məsələn, Avropada belə firmalar var, onlar instant kofe sayılır. Qaşıq döktü, əlavə elədiniz, qaynar amma su. Amma o kofe deyil. Kofedir. Sadəcə olaraq fərqli istehsaldan keçib və azotlanıb, belə deyim, şüşə layihə halına salınır, sonra qırılır. Yəni belə kofe var içərisində, amma kofe yəni bir produkt olaraq, məhsul olaraq suda həll olması mümkün deyil realda. Ona bir kimyəvi təsir olur ki, o suda həll ola bilsin. Və onun qiyməti nə qədər fərqlənir mi? Bahalı ucuz olur. Olmalıdır. Yəni məsələn bu saat marketlərdə, o piştaxtalarda gördüyünüz o kofe, məsələn, yəni o ən belə də aşağısıdır, amma dediyim kimi hazır bizdə yoxdur elə bir şirkət ki, hansı ki instant kofe istehsal etsin, amma məsələn Avropada var və mən yoxlamışam. Çox möhtəşəmdir dadı, yəni bildiyiniz real. Və ya, məsələn, cezve dedik, o aparatda dəmləmək. Və ya, məsələn, xüsusi bir filtrlər var. Onları qoyur. Onu gətirmək istəyirəm, bax işə. Gətir. Onu gətirib, keçirdirik, içərisində qəhvəni tökürük, qapqaynar su tökürük, dəmləmək. Oradan damcı damcı sanki sezir. Bu da Yaponiyada patentlənib, patent kəşf olunub, yəni drip bag. Və daha çox bu tendensiya başlamışdı pandemiyadan sonra. İnsanlar kafe şoplara getmədiyi müddətdə. Bu daha asan üsul yarandı ki, yəni bunu biz istifadə edə bilərik. Sadəcə bir fiber filtr deyirlər, belə ekoloji təmiz bir filtrdir. Qoyduz, kənarları var, kofeni, yüyülmüş kofeni alırız və su artıq dəmlənmiş olur. Yəni elə bir ki, çay paketləri halında olan o bəli, bağlamadır, atma, açılır. Atma çayın, atma kofe versiyası İndi da demək olar. İndi əgər rəsmini bizim redaksiya tapıb paylaşa bilsə, lap əla olar. Taşdan su damcılayan kimi. Çox uzun müddət çəkmir heç o qədər də. Çox tez. Hansısa bir dəqiqə, iki dəqiqə ərzində dəmlənir. Özünüzlə rahat apara bilirsiniz hər yerə. Məsələn, belə deyim, bu tərz alətlər də var. Məsələn, bizdə bir alət var. Hər bir şey kompakt içində sırf kamping üçün nəzərə tutulub. Bir fincanın içərisində, təsəvvür bu boyda fincanda hamısı alətlər içindədir. Getdiniz meşəyə.
açdınız qapağını, sadəcə kofeni suya ala bilirsiniz, dəmlədiniz, fincanın içində artıq dəmlənmiş sayılır. Çox özünüzdən hər yerə yerə apara bilirsiniz. Və buyurun Kəmilə xan. Var. Hə, cavabı almırıq da, onda sualı veririk sonra. Aha, mən sizə sualı verəcəm. Okay. Sonra biz qısa araya çıxacağıq, tamam. Sonra geri qayıdacağıq. Bütün planlarımızı danışdıq. demək, mənim sualım nədən ibarətdir? Açıq rəngli kofelərdə kofein daha çoxdur, yoxsa qızardılmış? Aman tanrım, siz bir qədər düşünün. Biz isə qısa aradan sonra yenidən sizlə bərabəriyə əziz tamaşaçılar. Biz davam edirik, kofemanlar və kofeyə yeni-yeni sevgi bəsləməyə başlayanlar. Siz də bizlə bir yerdə olun, çünki qonağımız məhz bütün bunlar barədə bizə çox maraqlı məlumatlar ötürür. Qonağımız isə United Coffee Bean şirkətinin təsisçisi və icraçı direktoru, kofe təlimçisi Pərviz Dadaşovdur. Pərviz, bir daha sizi xoş gördük. Bu dəqiqə qoşulanlar da yəqin bundan sonraki dəqiqələri maraqlı izləyəcəklər və sualımı bir də əsas bilirəm ki, yadınızda qalıb, amma tamaşaçılar üçün bir daha təkrarlayaq ki, ağ rəngli kofedə, açıq rəngli kofedə daha çox kofein var, yoxsa tünd? Qovrulmuş. Demək istəyirsiniz, orta qovrulmuş, açıq qovrulmuş və tünd qovrulmuş kofe arasında kofein fərqi var, yoxsa yox? Ümumiyyətlə, kofe qovrulduğu zaman onda iki dənə şey dəyişir, yəni bir xam mal olaraq və qovrulmuş olaraq. Bir, suyu azalır, yəni tərkibində olan o təbiətin orqanik verdiyi su azalır. Ona görə də kofe qovruldu, məsələn, 1 kilo kofe qovursaq, o çıxışda olur, məsələn, 800 qram, 15-20% itirir. Buxarlanır çünki. Bəli, hava, yəni çünki orada həm konduktiv, həm induktiv enerji sirkulyasiyası olur. Eyni şəkildə və onda əlavə də bir maddə yaranır, karbon dioksid qazı. O, adətən bütün bişən bir çox şeydə yaranmış olur və rəngi dəyişir, orada müəyyən reaksiyalar baş verir. Amma kofein, yəni adətən bu belə bir şayələr deyək də gəzir ki, tünd qovrulmuş kofenin kofeini daha çox olur və onu içəndə sən daha tez özünə gəlirsən və s. Belə bir səhv yanaşmadır. Sadəcə tünd qovrulmuş kofenin dadı çox tünd olduğu üçün sənə bir az belə necə ki, tünd bir içki içəndə sən necə belə oyada bilər. Yəni, belə bir təsir. Emosional bir şeydir sadəcə olaraq. Fizioloji heç bir əlaqəsi yoxdur. Amma açıq qovrulma ümumiyyətlə biz demirik. Çünki açıq qovrulma bir az saman dadları verə bilir. Yəni, kofeni bir az açıq qovrulmağa başlasan. Biz orta qovrulma və tünd qovrulma, ümumiyyətlə daha dərinə geçsək, teoriyada kofenin 6 çeşid qovrulması var. Bu, belə də başlayır, haradasa bitir. Amma ümumi olaraq, yəni, kofein dəyişmir. Və siz bir az əvvəl dediniz ki, kofe şoplar, yaxşı ki, kofe şoplar bölgələrdə də açılır, insanlar bir araya gəlirlər. Amma gəlin etraf edək ki, əvvəllər daha çox çayxanalar buna xidmət edirdi. İnsanlar bir araya gəlirdilər, söhbət edirdilər və s. İndi isə kofe şoplar o çayxanaları yavaş-yavaş sıradan çıxarır. Necə düşünürsünüz, gələcəkdə kofenin nə sıradan çıxaracaq və nə onu əvəz edəcək? Maraqlı sualdır. Maça. Məsələn, Koreyada elədir. Koreyada artıq maça şoplar açılır, çoxalır. Hətta Taylandda filan, sırf maça ilə fokuslanan bir maçanlar. Elə onun görə onların dəyərisi başqa cürdə, onlar uzun ömürlüdürlər. Yəni, kofe ümumiyyətlə belə xeyirli bir içkidir, sadəcə normasında içiləndə. Amma məsələn, çayxana ilə kofe şopları müqayisə eləyəndə, çayxana əsas mənfi tərəfi nə idi, ora yalnız bir qisim insan gedə bilirdi. Və kişilər gedirdi. Yəni, hamı gedə bilmirdi ora, çox təəssüf ki. Bizdə isə məkanlarda elədik, yəni ora hər yaş kateqoriyasından, hər biznes kateqoriyasından... Gənclər, tələbələr. Bizdə hansısa olub ki, eyni vaxtda çox biznesmen, bəlkə də milyoner adam oturub, onun yanında tələbə oturub. Hansı ki, onlar bir-birindən kommunikasiya qurub, bir-birinə dəyər verə bilərlər. Hətta çox olub ki, həm bizim əməkdaşlar, həm də ki, orada mənə nə qədər bizim qonaqlar deyib ki, mən orada işlatmışam, mən orada iş görüşməsə eləmişəm. Hətta bizim baristalardan biri olub ki, o orada işləyə-işləyə Amerika Üniversitetə qəbul olub və s. Yəni, bu atmosferdə mən çox bəyənirəm. Eyni hekayə bizdən olub. Tez-tez getdim, kofe shopda işləyən barista.
musiqi ilə məşğul olmaq istəyirdi. Dolayısıyla musiqi sektoruna işə gəldi. Oradan da gəldi bizim radio işə düzəldi. Siz dediniz, yəni networking çox əlavə hobi kimi, həm də ki bir insanlarla tanışlıq, yəni tanış olmaq, kommunikasiya üçün çox. Hətta coffee shop-un zaten yaranma səbəbi bayaq dediyə biz İstanbulda yaranıb, hətta İngiltərədə yaranıb, hətta həmin İngiltərədəki coffee shop hələ də qalır. Yəni İngiltərədə olsa sırf deyəsən bir 300 il tarix, 200 il, 300 il tarixi var. Yaranma səbəbi sırf kommunikasiya üçün, networking üçün alimlərin, ticarət insanlarının vəsait yerlə birlikdə yığışıb belə deyim də diskussiya apardıq. Yəni içki ilə nə qədər diskussiya apara bilərsən də o biraz daha başqa formata gedir. Kofe içərək insanlar xeyir verə bilirlər. Yəni bir-birinə və ətrafa. İndi nə əvəz eləyə bilər? Nə əvəz eləyə bilər? Azərbaycandan söhbət gedir. Bəli, bizdən gedir söhbət. Valla bizim insanların ən çox xoşladığı şeylər. Məsələn, indi zaten yəni coffee shoplardan düz deyirik çoxalıb, amma onun paralelində çoxlu bizim sevdiyimiz məkanlar var ki, hansı ki belə Azərbaycandan qəlyan, nəsə belə bilmirəm. Yəni yəqin ki onlar əvəz eləyə bilər və amma coffee qismində coffee shoplara yalnız baristaları robotlar əvəz eləyə bilərlər. Oy, belki. Robotlar bizim sevmədiyimiz mövzu. Artıq çıxıb prototipləri. Yəni, mən bu yaxınlarda sərgidə olmuşdum. Beynəlxalq orada sırf belə deyim də, aparat var, özü kofe hazırlayır, verir, bir barista kimi fəaliyyət göstərir. Yəni, növbəti tendensiya bu ola bilər, amma əks belə... Bəs siz bir biznesmen kimi, uzun illər çalışdığınız işçilərdən, bəyər bu robotlar gəlsələr, asanlıqla imtina eləyə biləcəksiniz mi? Yoxsa siz buna baxacaqsınız ki, bu bir biznes. Biz necə indi orqanik məhsulları axtarırıq, kənd təsərrüfat məhsullarını Bakıda, şəhərdə yaşayışa istəyirik ki, o kəndlə əlaqəmiz olsun da torpaqla da. Məncə o dövrlər gələndə də bir qisim insanlar klassiki axtarıb tapar və onun qiyməti də baha olacaq. Demək ki, əla. Çox sonra. Biraz pozitiv baxmaq lazım. Mən belə təsəvvür edirəm ki, filmlərdəki kimi təsəvvür edirəm bir şəhərdir. Orada coffee shopların 80-90%-ində robotlar işləyir. Çünki ucuz başa gəlir. Qiymət də. Görürsən, görürsən bir dənə coffee shop, görürsən ki, aha, orada canlı barista var, onda İnsan var orada. Onun qiyməti biraz başqa. Çünki individual bir qiymət olacaq. Yaponiyada bugün çox danışırıq, amma Yaponiyada məsələn coffee shoplar var. 70-80 yaşlı adam barın arxasında axsaqqal orada kofe dəmləyir. Və ona daha çox həvəs. Daha çox tələbat var, orada növbələr var. Yeri gəlmişkən, siz deyirsiniz ki, şərab içib iş müzakirə etmək olmaz coffee shop. Ola bilər. Kofe o qədər maraqlı bir məhsuldur ki, insanın intellektual işlərində ona kömək edir. Hətta kofein qoxusu belə beynin işləməyinə, toparlanmana yaxşı kömək edir. Ona görə də bəlkə də ən yaxşı ideyalar kofe shoplarda o müzakirələr vaxtı ortaya çıxır. Bəs bax, biraz öncə biz dedik ki, azərbaycanlıların sevdiyi bəlli bir kofelər var. Biz kofeni içməyə başlamışıq, amma azərbaycanlının ağız tamı hansı kofeni istəyir, hansı kofe meyillidir, onu hələ bir müəyyənləşdirməmişik. Bir də marağıdır ki, sizin sadaladığınız nüanslar var ki, qovrulmuş və yaxud da filan cür filan bir kofeni, misal üçün, Efiopiyadan alınmış bu kofe növünü müxtəlif cür dəmləsək, aeropresslə dəmləsək, soyuq eləsək və yaxud da isti dəmləsək, onun dadında hansı dəyişikliklər, fərqliklər olacaq? Çox maraqlı sualdır. Birinci, bir Azərbaycanla bağlı belə məlumat vermək istəyirəm. Bu mənim təbii ki fikrimdir. Bir çox yerdə də demişəm, səsləndirmişəm. Mənə elə gəlir ki, biz deyirik ki, çay ölkəsi və s. Amma məncə araşdıranda bizim kofe ilə əlaqəmiz çaydan çox öncəsində olub. Yəni, buna bağlı araşdırmalar var, Elmlər Akademiyasında araşdırma var. Çay 150 ildir gəlib bizə. Bizim çaya olan tələbatımız daha çox SSRİ dövründə olub. Və biraz belə düşünsək, analiz eləsək, biz necə olur ki, İstanbula çox yaxın regionda yaşayırıq. Yaxın ərazidə qonşularda, Gürcüstanda və digər qonşularda kofe mədəniyyəti bizdən qabaq formalaşıb, amma bizdə yox. Və necə olur ki, biz evdə çay dəyilmədiyimiz alətə qəhvədan deyirik bir çox yerdə. Biraz belə bu məsələləri araşdıranda mən çox belə də buna daha çox inanıram ki, bizdə kofe mədəniyyəti əvvəl olub, öncəsində biz kofe ilə tanış olmuşuq, sadəcə müəyyən belə periodlarda artıq daha çox təbliğat olunub çay. Çin və Hindistan, Rusiya vasitəsilə. Bu səbəbdən düşünürəm ki, Azərbaycanda bu adaptasiya müddəti daha sürətli ona görə olur ki, insanların bir gen yaddaşında bu hiss. Heç kimin yadında, yəni heç belə o tərəflərdən xəbər gəlib çıxmadı buralara. Araşdırmaq lazımdır.
düşünürüm ki, yani böyle deyim, burada bir sadece böyle de hemşire bu sual verem ki, biz niye çay demlediğimiz alete kahveden diyoruz? Kahveden. Yani çok maraqlıdır da çaydan diyebilirdik de. Ve çay ümumiyyətlə bizim ənənələrə tarixə baxanda, yəni Çar Rusiyasından sonra gəlib bizə. Biz belə çay ölkəsi deyil, bizdə çay yetişdirilməsi də elə də böyük, tək olsun, tək olsun, amma çay yetişdirilməsi də çox təzəliklə başlayıb. Və bizdə doğrudan çox dadlı çaylar var. Amma yəni dediyim kimi, yəni məncə bu belə limitləmək ki, biz çay ölkəsiyik. Bu biraz belə düzdür, bizim çay mədəniyyətimiz var. Həm şərab var bizdə, həm çay var, həm qəhvə var. Demək olar ki, hər bir şeydən var. Fərqli üsullarla, eyni kofeni dəmləmək. Dad dəyişə bilir. Kofe çox qaprizli bir məhsuldur. Hətta yetişdirilməsi çox çətindir. Düşünün, onu dəniz səviyyəsindən, belə deyim də, əsaslı arabika çeşidini, dəniz səviyyəsindən 1000 metr, 2000 metr yüksəkliklərdə yetişə bilir. Onda bizdə yetişə bilməz. Belə deyim, yoxlamaq olar, amma məsələn, Kolumbiyada yetişdiyi kimi yetişməyəcək təbii ki. Bir ağacı yetişəcək, bir müəyyən. Məsələn, mən Kolumbiyada elə bir nöqtəyə çatmışdım ki, hündürüyə qalxmışdım ki, elə bildim artıq göyə yaxınlaşıram. Yəni, o qədər belə səma çox yaxın idi. Və oralarda, indi siz təsəvvürün, ora düz də ərazi deyil də, oralarda insanlar dağlara dırmaşa-dırmaşa kofe topluyorlar, yetişdirirlər. Buralarda əslində çox arxasında çox çətin bir işçilik var. Biz indi bir fincan kimi baxırıq ona. Ona görə mən həmişə deyirəm ki, bir fincan arxasında çox böyük bir əmək var, bir hekayəsi var. Və həmin kofelər qovrulduqdan sonra, indi oralarda düzgün nəzarət olunursa, qovrulduqdan sonra ona biz hər bir təmasla fərqli, ona görə kofe yarışmaları var. Çünki insanlar hamıya bir kofe verirlər, amma insanlar gəlib fərqli reseptlərlə onu fərqli dadları təqdim edirlər. Bu deməkdir ki, biz niyə görə kofe maraqlıdır? Kofe həmişə sürprizlidir. Siz məsələn də başlasaz evdə kofe dəmləməyə hazırlamaq, bir zamandan sonra artıq tez edin, mən belə xoşlayıram. Mən bunu, hətta bunu o qədər özününküləşdirəcəksiniz ki, gələndə qonaqlarınıza bunu göstərəcəksiniz ki, bu mənim belə hazırladığım, tapdığım bir kəşfdir. Sən də istəyirəm dadına baxasın. Yəni belə bir, amma dəyişə bilir dadları. Son olaraq bir dənə sual soruşacağım. Pərviz Dadaşov üçün kofeni 3 sözlə ifadə etmək sualını versək. 3 sözlə necə ifadə edərdiniz? Sevgi, sülh və inkişaf. Nə keçir. Təşəkkür edirik. Şablondan kənara edin. Təşəkkür edirik. Həmişə kofeniz dadlı olsun. Əminik biz buna. Və təşəkkür edirik ki, bu qədər belə bilirdik ki, bilirik, amma bilmədiyimiz tərəflərdən bizə məlumat verir. Çox sağ olun, dəvət üçün. Biz təşəkkür edirik. Qeyd edək ki, qonağımız United Coffee Beans şirkətinin təsisçisi və icraçı direktoru, kofe təlimçisi Pərviz Dadaşov idi. Çox sağ olun. Sağ olun. Şad oldum. Sualı əməlli başlı səsküyə, söhbətlərə səbəb olur. Qızlar, sosial şəbəkələrdə nə qədər şərhlər yazmışsınız? Və istəyərdik artıq nəticələri, indi olan nəticələri göstərək və sual vermişik ki, hansı adətləri qəbul etmirsiniz? Toy, körpəyə 40 məclisi etmək, xınayaqda yoxsa ehsan vermək və körpəyə 40 məclisi etmək 57%-dir. Toy 8%, xınayaqda 15%, ehsan vermək 20%. Demək, 40 məclisi etmək kifayət qədər insanlar tərəfindən o qədər də bir mənalı qarşılanmayanlardan biridir. Burada şəhərlər də çoxdur. Şəhərlər də çoxdur, bəli. Dəhşət şəkildə şəhərlər çoxdur. Oxuyaq. Hə, məncə başda, Səma, sən. Mən də başlayayım onları böyütməyə. Siz özünüz müzakirə, mən bayaqların biraz fikrimi bildirdim. Hə. İcazəniz, daha doğrusu çox istəyərdim, sizin də fikrinizi eşidəm. Aha, pardon, pardon. Pardon, pardon. Pərmətə, pərmətə. Buyurun, siz hansı adətimizi beğenirsiniz? Mən yenə də körpəyə 40 məclisi etmək məsələsinə qayıtmaq istəyərəm. Çünki ümumiyyətlə, belə bir fikir var ki, uşağı müəyyən bir dünyaya gəldikdən sonra, filan gündən sonra görmək olmaz, insan üzrünə çıxartmaq olmaz, ay bu olar, ay o olar. Nə bilim, 40-dan sonra 50 var, 60 var, bilmirəm, yəni belə bir şeylər var deyəsən, o qədər də məlumatlı deyiləm. Amma mənim özümün şahidim olduğum və ətrafa nə qədər insan bir qədər çox gəldikcə, məncə çox mədəniyyətlər və adətlər görür, belə bir fikir də var. Və yenicə dünyaya gəlmiş uşağın, yəni yenicə dediyim bu dəqiqə xəstəxanadan çıxan deyil də, yəni 5 gün, 10 günlük, 15 günlük uşağın şəhərə çıxardan, qucağında harasa gedən analar görmüşəm mən xaricdə və
heç də bizim kimi yanaşmırlar və mən düşünürəm ki, uşağı nə qədər sən sıxma boğmaya salsan, nə qədər qorusan, elə həmişə nə olursa elə bir həmin uşaqların başına gəlir. Yəni nə qədər qorusan ki, ay birdən xəstələnir, qoymayın bağçıya, elə bağçıya gedən kimi xəstələnir. Ay bunu etməyim, nəsə o dəqiqə bir şeylər olur. Biraz rahat olmaq, təbii yanaşmaq lazımdır. Yəni uşaq təbii ki, mühitlə də kontakta olacaq, yeri gəlsə xəstələnəcək də, onun immun sistemi güclənməlidir də. Yəni bütün bu təbii proseslərdir və biz insanlar, böyüklər icazə verməliyik ki, o təbii proseslər baş versin. Çünki amma burada bir əmma var. Aha, dedi əmma. Uşaqlarla bağlı adətən İki uşağın arasında bu fərqi hiss eləmişəm. Adətən deyirlər ki, uşağı həmişə soruşlar ki, nə vaxt ana işə çıxsın, uşağı nə vaxt bağçaya qoysun, axı bağçaya getdi, başlayır xəstələnməyə belə elə. Sonra biraz oxuduqca, araşdırdıqca məlum oldu ki, uşaq əslində 3 yaşına qədər valideynlə, ana ilə çox böyük bir sıx bağlantısı olur və valideyn ondan uzaq olanda mental olaraq uşaq hiss edir ki, onun sanki bir bədəninin bir hissəsi yoxdur, onun qoruyucu mələyi yoxdur yanında və o mental narahatlıqdan bədəninin immuniteti aşağı düşür. Və ona görə də uşaqlar çox vaxt və inkişafı üçün də həmişə ana yanında olmalıdır əksər hallarda. Ona görə də 3 yaşına qədər uşaqlar bağçaya gedəndə, tez gedəndə, onlar tez-tez xəstələnirlər. Çünki o qoruyucu bir, sanki bir örtüyün olmadığını hiss edir, müdafiəçinin yanında. Belə izah edir alimlər ki, niyə uşaqlar 3 yaşına qədər bağçaya gedəndə tez-tez xəstələnirlər. Mən də onun tərəfdarıyam ki, uşaq tez-tez viruslarla ünsiyyətdə olmalıdır. Onu steril şəhərdə böyütmək düzgün deyil. Steril olsa, bədəni çaşacaq yeni bir viruslarla üzbəriz olanda. Amma əgər bu mental məsələdirsə, ki, yəni bir valideyn onun yanında psixoloji olaraq uşağın yanında olmalıdırsa, bunu xəstələndi-xəstələnmədi olmaq lazımdır uşaqla bərabər. Amma təbii ki, özünə də 3 il ərzində tamamilə öyrəşdirmək və anam getməsin gözündən düzgün deyil. Ana ilə bərabər çıxmalıdır, 1 saat nənə ilə qalmalıdır, tutaq ki, 1 saat yaxınları ilə qalmalıdır. Yavaş-yavaş ana onun həyatından uzaqlaşmalıdır və uşağın da ayrıca bir sosial həyatı olmalıdır. Birdən-birə kəskin çıxardanda və uşağı dınq deyib aparıb bağçaya qoyanda uşaq şok yaşayır, başa düşmür ki, bu nə şəraitdir. Ona görə bəlkə də mənə diqqət göstərin, mənim sizə ehtiyacım var deyərəkdən bədəni xəstələnir və çünki adətən necə oluruq? Çox vaxt, təəssüf ki, Azərbaycanda da belədir. Uşağa aşırı nə vaxt diqqət göstəririk? Başına dönərəm, qadan alaram deyirik. Uşaq xəstələnəndə. Bəzən də insanlar xəstələnirlər ki, və yaxud da xəstələndə onu aşırı göstərirlər ki, o sevdiyini orada göstərsin. O diqqət və sevgini oradan alsınlar. Buyurun. Və əslində, bax, elə bu günlərdə biz bir tükandaydıq və mən avtomatik olaraq dedim ki, yaxşı salfetka alaq, sən əlini və ağzını silsin. Çünki bir ev iti idi, amma itlə təmasda olmuşdum. Tükənçi o deyəqə bildirdi ki, bəs biz necə böyümüşdük? Biz hamımız itlərlə də oynuyorduq, pişiklərlə də oynuyorduq, bir krantdan gəlirdik, hamımız su içirdik. Yəni, onların hamısı mən yaşayan insanım. Hətta elə anlar var idi ki, yəni, heç bölüşməyə bu deyəqə dəyməz. Çünki həm məhsul çox az idi. Məsələn, bir deyək ki, nə bilim, hansısa bir şirniyyat, bir saqqız. Onu belə bölürdü yaramızda və istifadə edib heç nə də olmurdu. Amma bir tərəfi də var ki, axı, ekologiya da çox çirklənib, ekologiya da çox belə qəddarcasına bir məruza, təsirlərə məruz qalıb və ona görə də bugün biz artıq bu uşaqların üstündə daha çox əsirik. Amma o ki, qaldı sorğumuza, mən hesab edirəm ki, düzdür 20% səs vermə nəticələri olub burada. Ehsan nəyə görə? Çünki çox vaxt o məclislərdə insanlar öz söhbətləri ilə məşğuldular. Yəni, ailə, məişət, bu gün danışdığımız kimi bəzək, düzək, getdikləri tətillər, gəldikləri ölkələr, uşaqların təhsil aldığı məktəblər və düşünürəm ki, bu çox ayıbdır da, yəni. Bununla bağlı mənim yenə də öz belə bir fikrim var ki, adətən qədim devirdə, orta əsrlərdə ehsan niyə verilirdi? Bir adam dünyasını dəyişəndə qohum əqraba toplaşıb biri qəndini gətirirdi, biri düyüsünü gətirirdi, biri halvanı pişirirdi. O, mən həmin vaxtı yemək bişirmək dərdində deyiləm, yaxınlığı itirmiş bir adama mənəvi dəstək göstərirdi qohum əqraba. Və kasıb insanlara, həqiqətən ac olan insanlara ehsan paylanırdı ki, tanımadığı insanlara, bu adamın
xətrinə biz məsələn üçün bu adamın ehsanıdır. Ye sənə bu süfrədən pay düşsün. Və o adam təşəkkür edirdi. Ölən insana dua oxuyurdu həqiqətən və dağılıb gedirdi. Bugün qohum əqraba yığışır. İmkanlı insanlar gəlir. Nahar vaxtını həmin ehsanda keçirdirlər və bu heç dua edirlər eləmir. Bəli. Yəni o yedi ya həmin gün restoranda yedi ya da ehsanda yedi. Onun üçün heç bir fərqi yoxdur. Ehsan o deməkdir ki, buna ehtiyacı olan insanlar yesinlər. Amma eyni zamanda da əminəm ki, bax belə hadisələr vaxtı 40 gün ərzində o ailənin yanında həmin o 4-cü günlər, cümə axşamları nəyə görə keçirirlər ki, insanların dərdi biraz azalsın, paylaşsınlar, onlar özlərini daha rahat hiss eləsinlər, bir qədər oradan uzaqlaşsınlar. O da çox vacibdir, amma hər şey əndazəsində. Mən burada məni baxıram statistika və məni narahat edən bir məqam var, onu sizinlə paylaşmaq istəyirəm. Burada körpəyə 40 məclisi etmək 57%-dir. Mən narahatam ki, müəyyən bir müddətdən sonra onu başqa bir məclis əvəz edəcək və sosial şəbəkələrdə də kifayət qədər paylaşılır körpənin, doğulacaq körpənin cinsinin elan olması. Yəni ki, görmüsünüz, mavi şar, çəhrayı şar. Görəsən, hansıdır? Və bu həqiqətən də kifayət qədər geniş yayılıb. Yəni, o qədər mən hiss edirəm, artıq yavaş-yavaş bu Bakıya da gəlir, Azərbaycana da gəlir və bu proses bir marketing olaraq mı deyim, biznes olaraq mı deyim, çox yaxşı bir biznes yaratacaqlar gələcəkdə bundan. Yenə deyirəm, bayaqki məsələ, ziyanı varmı? Bunu eləməyin nə ziyanı var? Məsələn, mənə qəribə gələn proses isə, o da bizdə yeni çıxır sosial şübəkədə, körpənin doğum evindən çıxarılmadan öncə məhz ananın yatdığı otaq olur, ayrıca otaq. Ora fotosesiya üçün stand qurulur, videograf gəlir, hər cür geyimlər təşkil olunur və körpə uşaq yatmaq əvəzinə, yeməyini yemək əvəzinə onu oradan ora, buradan ora daşıyırlar. Hər cür adam orada onunla çəkiliş eləyir, ana şəkil çəkdirir. Bunu sosial media üçün eləyəcəksənsə, bu başqa məsələdir. Bir də məqsəd nədir? Əgər bu sənə heç bir maddi bir qaynağı yoxdursa, bunun sənə heç bir əhəmiyyəti yoxdursa, adi sıravi, məsəl üçün, amma bu qohum əqrəbə üçün, yaxın qonşu üçün, uzaq nə bilim kim üçün, bu özünü göstərmək... Amma cinsin məsələsi var, bilmək. Əgər biri var ki, sadəcə həkimdən eşitsin, bir də var ana və ata bunu biraz fərqli formada eşitmək istəyirsə, tort kəsirlər deyəsən, şarın cinin nəsə düşür, belə bir şeylər var. Bizim dövrdə elə şeylər yoxdur. Bu xəbəri eşitməyin biraz maraqlı forması ola bilər. Bunu da bir təhər başa düşürəm. Amma sən uşağa ziyan verəcəksə sağlamlığına, o qaça-qaçda sən uşağınla fikir maraqlanmaq əvəzində ki, uşaq nə istəyir, qazı var ya yoxdur. Sən onun studiyasının, axı bu da qayğıdır da. Valla bilmirəm, mən elə gəlir ki, ümumiyyətlə, hər şey bu həyatda dozasında olanda çox gözəldir. Oradan çıxdıqdan sonra hər şey çox, belə gözəl hadisə belə eybəcərləşməyə başlayır. Və elə bu 4 adətin 4-ü də əndazəsində və onun həqiqətən də keçirildiyi o səbəbində olduğunda maraqlıdır. Mərzini itirməyəndə. Yəni, toy nəyə görə edilir? Bir insanın xoşbəxt anını paylaşmaq üçün. Körpəyə 40 məclisi nəyə görə edilir? Onu mən bilmirəm. Amma xınayaxı nəyə görə edilir? Bir toya hazırlaşmaq üçün. Ehsan vermək bəlli məsələdir. Bunlar o əndazəsində və o məqzində olduğu halda dəyərli olur. Amma artıq şov xarakterli və bunu paylaşmaq üçün olduğu halda isə artıq göstəriş üçün olduğu halda artıq bu cür müzakirələr ortaya çıxır. Ad günlərlə bağlı eyni məsələ var. O bizim adət deyil, amma hər yerdə. Əgər mənim uşağımın doğum günündə mən uşağımı unudacaqsa... Mən yanıqlı yerimdə olam. Sən uşağımı unudursansa, evin içində məclis toplanır. Səhərdən axşama qədər ana, nənə, qaynana, hamı bir-birinə qarışır, yemək pişirir. Uşaq ayaq yalan orada həmin günü nə yedi, nə içdi. Hamı yığışır, bütün böyüklər gəlir, hamı yemək yiyir. Bir də yada düşür ki, uşağın ad gündür. Çağırırlar, gəl tortu üfür. Bir dənə həpi bözləyi oxuyurlar. Uşaq gələ gedir. Amma Sovet dövründə mən xatırlayıram ki, böyüklər o vaxtaraq özə məhsul da çox az tapılırdı. Bu ad günüdür və yeni ildir və Novruz bayramı. Ancaq qonaqlara verirdilər. Qida məhsulları artıq aylar öncə toplanmağa başlayırdı. Yəni, bunun ad günü olacaq. Salat üçün o yaşıl noxud onu tapmaq çox çətirədir digər məhsulları. Və ad günü ərəfəsində bütün bu ab-ı hava sən söylədiyin kimi başlayırdı. Uşaq yaddan çıxır. Yaddan çıxırdım. Can. Və düzdür, əslində əllərindən gələn edirdilər ki, bu yaxşı bir tərzdə keçsin. Yadda qalan olsun. Və sonra bir dənə ancaq olurdu ki, ay uşaq, gəl.
gözəl bir o, qədəh qalxır. Yox, şam, şam yox, tort onda yeyirlər. Qədəh qalxırdı və uşaqları dəvət edirdilər. O da yəni burnuna onu vururdular. Hə, bir qəribə gəlirdi mənə. Burnuma vururdular. Amma mənim anam çox progressiv bir insan olduğundan, o müəyyən yaşımdan sonra, hələ onda elə dəblər yox idi, o artıq mənə deyirdi ki, sən müəyyən yaşa çatmısan və özün dəvət eləyə bilərsən ad günə. Həbətə mən bax mövzusunu filmlə çəkiləndə ilk qanararımı almışdım, onda mənim 11 yaşım var idi. Və mənim anam mənə söylədi ki, bu pulu sən qazanmısan və bu ad gününü özün keçirdəcəksən. Kimi istəyirsən dəvət eləyəcəksən. Və mənim o ilk ad günüm idi 11 yaşımda. Mən məhəllədən bütün uşaqları dəvət eləmişdim və bir dənə də qız var idi, rus qızı idi. O evdə deməmişdi ki, mənim ad günümə gələcək. O Murzilka belə bir jurnal var idi. Vərəqləri cırılmışdı oradan buradan. Onu mənə hədiyyə eləmişdi. Onu həyata göndərəndə bir piçeyni vermişlər ona. Onun da bir hissəsi qırılmışdı. Murzil kanısı da bir dənə də piçeyni mənə hədiyə gətirmişdi. Amma çox gözəl bir ad günü idi. Və keçək görək tamaşaçılar nə deyirlər. Və Quliyev soyadlı biri deyir ki, toy qoy həmişə toy. Toy olsun. Toy qoy həmişə toy olsun. Bu bir lozunqdır. Hə, mən də. Toy olsun, toy yaxşı idi. Əslində, bu adətlərin hamısı ləğv olsa daha yaxşı olar, sadə ailə və dostlar arasında olsa daha yaxşıdır. Amma əsasən ehsan ləğv etmək lazımdır. Ehsan ləğv etmək lazımdır. Ehsana. Sonra şərhlər var, oxuyaq yoxsa? Hə, şərhlərimiz var burada. Aha, burada körpəyə 40 gün qeyd etmək. Və ehsan məclisini söyləyib bir tamaşaçımız, deyəsən, psixoloqdur, Ramidə xanım. Salam, ay anam, tək ki, toy olsun. Yastan bezdik, hə, doğrudur, o da var, bu da var, yəni ikisi də toy və yas qardaşdırlar. Əsas can sağlığıdır, canımız sağ olsun, tək ki, ehsan verməyə də heç bir gərək olmasın. Sonra burada bir fikir də var ki, oğlan uşaqları üçün keçirilən kiçik toy məclisi etməyi qəbul etmirəm. Əsas da indiki zamanda dolanışıq necə çətindir, durub hər şey üçün yığıncaq edib cəmatı çağırırlar. Yəni, bu əslində daha çox, yəni biz heç variantımızın içərisində kiçik toy məclislərini qeyd eləməmişik, amma o da bizim adət ənənələrdən biridir. Bilmirəm, yəni buna da bir mənalı yanaşmıram. Biraz daha öncə danışdığımız məsələ hər şey əndazəsində olanda öz məğzini itirmir, amma qəribəsi ondadır ki, bizə şərh yazılan fikirlərin ən çoxu elə biz variant olaraq təklif etməsək də kiçik toy məclisinin tənqidi ilə bağlıydı. Tənqid eləyirik, amma gedirik, utanırıq, amma bir şey var. Nədən? O cəmiyyətin dedikləri kim nədir? Bir də bir məsələ var, bu biz bir-birimizin toyuna gedib sonra eyni məbləğdə ora pul atmaq məsələsidir. Mən elə insanlar tanıram ki, o dəftərlər illər. Amma o insanlara izah eləmək lazımdır ki, bu illər ərzində devalvasiya, yəni pulun vahidi enir, qalxır və s. Və hətta elə hadisələr olur ki, əgər gedə bilmirsəsə, düzdür, şükürlər olsun mənim və ətrafımda yox, amma haradansa eşitmişəm bunu, belə bir lətifə kimi, söhbət kimi ki, getmirsənsə o adam sənə zəng edir və səndən dalaşır. Ki, mən sənə toyuva gəlmişdim, bəs mən toyuva filan edir məbləq... Toyum 2006-cı ildə baş verib. Həmin il, nə bilim, Şirvan idi, səhv eləmirəmsə. Yəni, valuta, başqa bir valutamızın, yəni onun dəyəri ilə indiki dəyər, yəni üstündən 17 il keçibdi. O dəftər saxlamanın da bir mənası yoxdur. O necə hesablayacaq ora gedəndə ki, hansı pulla necə? Onda belə çıxır ki, məsələn, mən indi rəfiqələrimin, dostlarımın toyuna gedən, onu getməyim ki, tabi də toyum olmayacaq. Alınmış. Və Nuriyə Novuzova deyir ki, heç birini qəbul etmirəm, yalnız toy ola bilər, o da ən yaxınlarının və yaşıdlarının ətrafında. Naibə Qurbanova hər zamanın şəhərləri bizi sevindirir və Həna Parti. Hələ o gəlinin başının üstündə şam tutub ağlatmaq mərhələsi var. Bax, xına yaxdı ilə bağlı nə deyə bilərsiniz? Ruslarda bir adət var və xaricilərdə də divişnik. Yəni, qızların toplanıb, o subaylığın sanki son gecəsini yaşayırlar. Əslində, elə odur da. Odur da. Eyni odur. Oğlanlar özləri yığışırlar, qızlar da özləri yığışırlar. Amma bizdə necə olur? Bizdə nə xonça gətiriblər, onu göstərir. Yəni, mən
bütün bu proseslerden uzaq olduğuma görə çox şadım. Bunlar heç bir sənə söyləyim. Mən iki əsrdə keçid dövrünü keçən bir insan kimi sizə söyləyə bilərəm ki, uşaqlığım mənim keçib Bakı kəndlərində. Bakı kəndlərində mən uşağım 5-6 yaşım vardı, 8. Mənə artıq anlayırdım və çox qəribə gəlirdi. Toylarda həm də kınayaxtı mərasim arada keçirilirdi. Onda aparıcı, şovmen yox idi, sərpaylar var idi. Onların da bir çubuqları vardı, uşaqları qovurdular. Yazıb uşaqlar, ondan, hər yerdə qovurdular. Çünki pul yığırdılar, o paşabaş atılırdı və uşaqlar onu yığırdılar. Oynamayanlar nazlı olurdu onda xanımlar. Otururdular və sərpoyunun gözünün içində baxırdılar ki, gəl mənə durğuz da, kim gözləyirsən? Hə, o da onun nazına, o da yavaş-yavaş dururdu, oynayırdı. Sözüm bunda deyil. Və toyun ən belə ortasında qızın cehizlərini çıxardırdılar. Vay, vay, və başlanırdı. Bu qızın xırdamırda cehizləri. Bu qızın... Və sən şokda qalırdın ki, bütün nə gətirilibsə, hamısı tamamilə çılpaq şəkildə ortadadır. Şükürlər olsun ki, bugün elə şeylər artıq yoxdur. Bəli, və son nəticələri bir də baxaq. Gəlin nəticələrə də baxaq. Bu qədər danışdıq, görək nə dəyişdi? Heç nə dəyişmədi. Toy 8%-dir, körpəyə 40 məclis etmək 57%-dir, xınayaqda 15%, ehsan vermək 20%. Siz bir az da fikirləşin, biz qısa araya gedək, qaydandan sonra yenə də baxacaq. Sosial mediada da elə danışmışkən, şərhləri oxumuşkən bir az əvvəl, gəlin elə ondan davam edək, görək siz nələr yazırsınız. İnstagramda da yazanlar var hətta və yaxud da ki, Facebookda. Və mən yenə də ənənəvə olaraq... Buyurun Ayşə xanım. Ənənəvə olaraq heyvanlar mövzusuna getmək istəyirəm. Aha, aha. İndi bugün kimlər var? Orada heç belə körpəyə xınayaxt etmək və s. belə şeylər yoxdur. Olan elə qarğılar yox. Saf bir aləmdir. Və demək, bir balaca iti heyvanlar yerində saxlayırlar və neçə gün idi ki, neçə müddət idi ki, həmin bu it bir kənara qısılıb nə yemək yiyir, nə insanlarla kontakta girirdi, heç bir şey. Yəni, sadəcə olaraq bir tərəfə qısılıb heç nə etmirmiş. Sonradan bunu öyrəniblər ki, sən demə, bunun balaları var imiş və bunun balalarını kimsə götürüb. Və həmin o heyvan sevərlər, gedir onun balalarını gətirirlər və ana orada küncdə durub və anaya bir dənə fikir verir. Gəlir o dəqiqə, qoxluyur və görür onun balalarıdır. Quyruğa baxın, xoşbəxtlik anı. Mən onu hər dəfə baxanda bu video o qədər mənə təsir edir ki, və ana o uşaqları gətirən qadına bir baxır ki, biri də var idi, hanı o? O da oradan çıxardır. O da gedir, baxır. Bəs biri də var idi, hanı o? Sanki sayını bilirmiş, hamısının cinsini bilirmiş, təbii ki. Və bir-bir axtarır və öz balalarını qovuşduqdan sonra neçə günlərdir, bəlkə də həftələrdir qısıldığı o küncdən çıxır. Və görün onun üzünə baxın, təşəkkür edir, baxır. Görün necə gözəldir. Ümumiyyətlə, balanı anadan ayırmaq çox qəddar bir addımdır. Bu, istənilən insana da aiddir, heyvana da aiddir. Təbii ki, elə canlılar var ki, özləri, yəni onların artıq bir naturasıdır ki, balası dünyaya gəldikdən sonra çıxıb gedirlər də. Yəni, onların elə təbiətləri odur. Amma o zorla ki, ayırırsan, o çox qəddardır. Məncə, onun elə ahı, bilmirəm, inanırsınızmı o ahı, belə bir şey varmı, yoxmu? Amma balaya baxın, necə anasının südünə elə bir neçə vaxtı möhtac qalıbmış. Yəni, çox qəddar bir addımdır. Heç bir balanı anadan ayrılmamasını arzu edirəm və heç vaxt istəmərəm ki, bu hadisə zorla da olsa belə baş versin. Amma ən pis nüans sənin dediyin məsələ odur ki, bəzən biz öz evimizdə böyütdüyümüz heyvanların balaları doğulanda onu elan veririk. Satışa qoyuruq. Ya satırıq, ya hədiyə eləyirik. Mən bilmirəm həmin vaxt həmin heyvan nə hiss eləyir. Mən bilmirəm onu deyə bilmərəm. Mənim ev heyvanım olmayıb. Səhv hərəkətdir, düz hərəkətdir deyə bilmərəm. Mənim öz ev heyvanım olsa, onun bir 8 balası olsa, 8-ini də saxlaya bilərəmmi, ya yox, belə bir gücüm olar, ya yox. Amma mənim maraqlıdır ki, həmin vaxt heyvan nə hiss eləyir? Yəni, deyirlər ki, unudur. Amma bu zəhnə onu göstərir ki, onlar unutmurlar. Depresiya düşüb, it depresiya düşüb həftələrdir. Keçirin növbəti. Qovuşdular amma, görsünüz, qovuşmaq gözəldir. Təki, hamı istədiyi, sevdiyi insana qovuşsun. Musiqidə təsir elədi, ona görə çox... Musiqini dəyişin, musiqi bizi bir təhər elədi. Xoş notlarla davam edək. Buyur, burada artıq Kamilə ehtiyac var. Yox, bu anlarda heç mən də bilmirəm bu vəziyyətdə necə çıxacam. Çünki həm musiqi, həm də görüntülər çox təsir elədi.
Orada... Aslında burada biri de var idi. Ama gelin elə keçək pozitivə. Demek bir tane video var Səma. Siz de böyle dünya gezen, səyahətləri sevən kızlarsınız. Bu da yəqin ki, hansı səyahətdə kimsə çekip bu videonu. Bir görüntüye bakın. Yani gitara çalan biz bilirik ki, musiqiçidir. Bravo ona. Sən babaya bak. Ama oradaki, əlindəki əsasıyla, başındaki şlapasıyla. Əsl cizgi filmlerinde böyle şirin babalar olur. Necə gözəl rəqqatı video o ya. O bence əsasını öz görkəminə daha da belə karizmatik görkəm qatmaq üçün edirmiş. Yəni onun əsl kimliyi indi musiqini din eşitdikdən sonra çıxır ortalığa. Yəni demək istəyirsən ki, rəqs eləməyindən onun nə qədər qıvraq olduğunu. Qıvraqda sadəcə olaraq əsası var. Yəni əsası zamanlarında... Ay Allah, nə qədər əsadan gəlir necə istifadə edir? O dəqiq babadır. O dəqiq babadır və doğrudan da belə insanlar hansısa bir məclisdə olanda, düzdür, bu tipli babaları mən bizdə az görmüşəm, bəlkə də heç görməmişəm. Amma həmin o şux əhval rüyəli insanlar doğrudan da o hava dəyişir. İndi inandınız mı ki, mən niyə ruhu... Axı, babadan yoxdur. Yox, indi inandınız mı ki, niyə mən Ruhr Universitetinin araşdırmalarını qəbul etmirəm? Bu babanın bir 80 yaşı var. Görürsüz həyatını nədir? Sən çox böyük Allahın var. Verilişin əvvəlində bu sualı qoydun, sonunda sənin cavabın gəldi. Gördün, video sübutla gəldi. Mən heç nə demirəm. Ay kızlar, niyə bizdə belə babalar yoxdur? Olacaq. Biz ki varıq. Biz belə olacaq. Biz belə nənələr olacaq, belə babalar olacaq. Allah dünyamızı qorusun. Əgər hər şey öz yolu ilə və sülh əminamanlıq içində keçəcəksə, bizim nəslimiz bax bu nəsildir. Yəni bizim də indiki babalarımızın da indiki kimi olmasının özünə məxsus səbəbləri var. Yəni elə şeylər var ki, onu dəyişmək çətindir və o dəyişmək nə qədər zaman aparır. Yəni mən deyirəm ki, öz babalıq formatında olsalar yaxşıdır. Biz özümüzü kamilə demişkən tənqid eləmirəm. Başqa cür olacaq. Buna səbəb nədir? Onlardan fikirləşir. Səbəb əgər 70-80 yaşları nəzərə tuturuqsa, istər istəməz 41-45 müharibə, ondan sonraki acılıq dövrləri, valideynlərin onlara hər səfər deməyi ki, qənaiyyət, hər şeydə qənaiyyət, qənaiyyət, qiyimdə qənaiyyət, həyat tərzində qənaiyyət, sözdə qənaiyyət. Çünki ondan əvvəl repressiya illəri, 37-ci illər, nə qədər fəlakətlər gəldi bu millətin başına, ən qaymaq oğullarımız. Və yadımdadır ki, nənəm də həmişə söyləyirdi ki, biz müharibədə çörəyi tapmırdıq. Çörəyə ehtiyatla yanaşın, hörmətlə yanaşın, ehtiramla yanaşın. Gün gələr onun dalınca qaça bilərsiniz. Amma sanki bu günlərdə biz biraz israfçılıqla məşğuluq. Mən düşünürəm ki, biz də indi bizim zamanəmizin adamları da heç də az görmüyük. Biz pandemiya görmüşük, biz müharibə görmüşük geri gələndə. Amma biz sadəcə olaraq indi fərqinə varırıq ki, o cür olmaq deyil də daha pozitiv olmaq bizim həyatımıza müsbət təsir göstərir. Bir, ona görə bir fərqi də var idi. Biz, mən 88-ci illərdən artıq o günləri xatırlayıram ki, anam evə gəlirdi, qonşuların, rəfiqələrin, o vaxtlar sosial şəbəkə heç bir şey yox idi və danışırdılar ki, o vaxtda 26-lar bağı idi, bu sahil olan yer. Deyirdilər ki, Qarabağdan ilk qaçqınlar gələndə və bu sözlər danışılır ki, qulaqları yoxdur, nə bilim, çox vəhşicəsinə incidilmiş şəkildə gəliblər bura. Yəni, biz bunu eşidirdik. Amma gözümüzlə görmürdük. Və bu hadisələri yaşayırdıq. Paralel dünyaydı bizim üçün. Biz bunun ağrısını hiss eləyirdik. Amma fiziki olaraq hiss eləmirdik. Amma o dövrün insanları tamamilə o səfalətin və o acının, ağrının içindən gəldiklərindən onlara müəyyən proseslərdən keçmək də çətin oldu. Amma biz ağrını da yaşadıq. Və ondan sonra 2000-ci ilin oğulları, kimləri ki, deyirdilər ki, 2000-ci ilin uşaqlarıdır. Onlar fərqli olacaqlar. Onlar nə görüblər ki, 2000-ci il uşaqları da bizə bu qalibiyyəti yaşatdılar. Yəni, bizim fizioloji, beynimiz, düşüncəmiz, hər bir hüceyrəmiz həm o günləri, həm bu günləri gördü və ona görə də, bax, belə... Bax, mən demək istəyirəm ki, keçiblə onların içindən keçməyə bacarırıq. Baba, həmin cəmiyyətin simasıdır. O cəmiyyətdə yaşantıların simasıdır. Bizim babamız bugün əgər elə oynaya bilmirsə, bu bizim indiyə qədər o dediyiniz hadisələrin cəmiyyətin üzərindəki təsiridir. Əlbəttə. Belə hop deyib, baba oynamır. O babanın qayğıları başqa qayğılardır. Əlbəttə. Yaşantısı, gəncliyi, fobiyaları, kompleksləri, travmaları başqa bir şeylərdir. Bizimkinin də əslində altında yatan müəyyən çox ağır səbəblər var. Çox ağır səbəblər var. İndi inkişaf dövrüdür, qızlar.
var. Ve benim burada çok mükemmel bir haberim var inkişafla bağlı. Chicago Üniversitesi'nde. Bu da öyle ona benzer bir şeydi. Ve hatırlıyorsunuz da Türkiye'li alimler var idi. Uğur Şahin ve Özlem Türeci. Onlar xərçəng xəstəliyinə karşı bir vaksin hazırlamışdılar. Ve çok ümid beslenirdi ki, o vaksin öz təsirini gösterecek. Yadıma gəlir. Ve bugün həmin o gündür ki, hazırlıqları vaksin deməli, öz təsirini göstereyim. Ümid edirəm, bahalı olmayacak. Xərçəngin müalicəsində istifadə olunub. Bu çok büyük bir nailiyyətli qızlar. Yəni, təsəvvürünüzə gətirin ki, indi bizim bizim dediğimiz etrafımızdaki olan insanların, onların etrafında olan insanların çektikleri o xərçəng bəlası müəyyən bir ildən sonra ne kadar minimuma indiriləcək. Məhz bu cür alimlerin sayesinde bu cür xəbərlər insanlara bir pozitiv və gələcəyə daha müsbət bir baxmağa təkan verir. Ona görə də biz məhz elə oynayan babalardan olacağıq. Bəli. Bir neçə bundan əvvəl yadıma gəlir. Bizim verilişdə bu xəbəri paylaşmışdıq. Türk alimlərinin bu vaksin üzərində işlədiklərini. Və yenə də ümid edirəm ki, vaksinin tapıldığına sevindiyimiz kimi onun çox uçmuş bir kosmik qiymətə olmayacağına inanırıq. Əslində vaksinin var, amma çok kosmik qiymətdir. Və vaksin 4 dozada 44 pasiyentə vurulub. Pasiyentlərin 59%-ində şişlərin həcminin 30% kiçilməsi müşahidə edilib. Xəstələrin 95%-ində isə şişlərin böyüməsi dayanıb. Allah. Görün necə gözəl bir xəbərdir. Çox gözəl xəbərdir. Çox gözəl xəbərdir. Və ümid edirik ki, bu kimi nailiyyətlər və uğurlar daha çox olsun. Sonra nə var sosial inşallah. Sosial mediada elə sosial bir xəbər var. Düzdür, mən biraz fərqli olaraq daha az istifadəçiyəm, amma mənə çox gülməli gəldi. Demək, bundan sonra qonşuların da storylərini izləyə biləcəyik. Yəni, Instagramda belə bir funksiya olacaq. Doğrudan, o necə başlayır? Bax, burada artıq şəkli də var, daha deyəsən. Daha qonşuları, yoxsa hansı qonşuları? Yaxın qonşulardır. Instagramda yaxınlıqda insanların storiesinə baxmaq funksiyası mümkün olacaq. Yaxınlıqda olan. Yəni, evdə oturursan və yaxud da kimisə haqqında məlumat almaq istəyir, bilirsən ki, Aysel'in yanında yaşayır. Mən gələrəm ora, düzdə heç vaxt elə şeylər eləməmişəm, amma belə gülmək üçün danışıram. Gəlirəm və telefonumu qaşıram və həmin insanın bütün hekayələrini izləyirəm. Bu mənə gəldi, yaxınlar, lokasiya olaraq, yaxınlığında olan insanlar. Məsələn, sənə deyirəm də, gedirəm Aysel-gilə. Amma Mahir Mədətov bunu biraz ironik deyir ki, yəni qonşularımızın storylərinə baxacaq. Yəni qonşumun da, yəni evdə oturmuşam mən, evdə oturmuşam. Evdə tapılsam. Hə, tapılan momentlərdə baxırsan ki, aha, qonşu nə qoyub. Məsəl üçün, hansısa mərtəbədə də bir maraqlı obyekt var. Məsələn, onun həyatı haqqında çox az məlumat bilirsən. Sadəcə olaraq aşağıda oturan bizim daydaydan soruşuram ki, buradadır, yoxsa xaricdədir? Aa, indi artıq soruşmağa ehtiyac yoxdur. Kamilə. Həmin o mərtəbədə lifti saxlayıram. Deyim, baxıram, görürüm. Bilmirəm, düz fikirləşən yox. Əvvəllər necə olurdu? Həyətdə skamiyada otururdu xalalar. Baxırdılar ki, filankəsin evinə bugün filankəs gəldi. Filankəs necə oldu? Qızı saat neçədə getdi, gəldi. Onu həyətdə olmalıydılar ki, görsünlər. İndi storyləri bir-birlərinə send eləyəcəklər. Divar qonşuları niyə danışır? Elə var, sən düzündür, etiraf elə, mən deyirəm. Sənəm. Elə şüdülür ki. Aa, əlbəttə. Əvvəllər, çox nə olur, görsən necə inkişaf edir. Əvvəllər ulduz var idi. Ulduzla, metrolarda tanış olurdu insanlar. Əcəb dərəb adlar qoyurlar. Dalaşanda qonşu. İstidici sistemin, istilik sisteminin borusuna vururdun ki, sakin ol. İndi storiesinə reaksiya verəcəksən ki, görürük sizdə ad günüdür, biraz aşağı salın səsi. Maraqlıdır. Bu daha da bir insanları bu fiziki yaxınlıqdan uzaqlaşdırır. Yəni, əvvəl dediyimiz kimi turbalara vururduq, stəkanla qulaq asırdıq və yaxud da ki, əsəri bu kimi. Ona görə də mən təkidləm, bilirsən nə edirəm də. İki SMS-dən, iki WhatsApp yazışmadan sonra mən üçüncü də zəng edirəm. Hə, düz edirsən. Uzaqlaşırıq. Bir də mən doğrudur. O smaylikləri başa düşmürəm. Bəlkə elə söz yazırsın ki... Mən biraz ki, sənə öncə smaylik göndərmişdim. O yaxşıdır. Maç, quç smayliklərini o dəqiqə anlayırsan. Amma hərdən cümlə yazılır və onun arxasında mütləq elə smaylik qoymalısan ki, bunu oxuyan adam anlasın ki, burada ironiya var, burada zarafat var, yoxsa bu ciddidir, yoxsa... Qoymayanda görsənlərdən umu küsülər də baş verir. Qup quru. Qızlar, burada çox qəşəng bir görüntü var. İnanmırdım ki, mən bir qəbirsanlığa qəşəng deyə bilərəm. Yaxşıdır. Amma Elşad Səfərov paylaşıbdı. Tayvanın paytaxtı Taybey şəhərində qəbirsanlığa baxın.
adamın özbəyi gəlir. Elə bir şəhərdir. Bu qəbristanlıqdır. Və yerini... Xırda-xırda məbədlər. Məncə dağın ətəyidir, çox yer tutmasın deyə özdə belə bir şeydir. O yəqin ki, ailə məbədləri. Yəqin ki, bir insana məxsus deyil o balaca-balaca evciklər. Hərəsi bir ailəyə aid. Bir ailə, deyirəm də ailə məbədi kimi ola bilər. Ziyarət üçün və... Kremasiya edilir, mələ gəlir. Mən yenə Yaponiyada misal gətirəcəm. Şoka düşdüyümüz nüanslardan biri nə idi? Uşaqlarla. Gödürdük belə, gəzirik, görürük ki, bir dənə evdir, həyətidir. Həyətində də qəbirlər var. Uşaqlarla baxdı. Çox qəşəkdir, balaca heykəl var. Bir dənə silah balaca uşaq var idi. Mən ölərdim də yəni orada. Mən orada gecə edə bilməzdim. Düz həyətlərində. Evdir, yaşıllıqdır, həyətində də qəbirsanlığı var və öz ailəsinin üzvləridir. Niyə? Çünki Yaponiyada yer yoxdur. Ondan əlavə, ta qədimdən, ta qədimdən elə inanclar var idi ki, yaxın adamlarını bastırırdılar evlərinin altında və onlar inanırdılar ki, onların ruhu, yəni sonraki reinkarnasiya inanılan insanlar... Əşni, lazımdır sonraki ruh gələrindən qorxaraq birini patlayaq. Hər an öz yeri vardır, mən buradayım, o da oradadır. O vaxtın, o zamanları mən sənə deyirəm, 1500 il bundan əvvəlki... Ay, sən ciddiyyətini itirmir, hə? Və inanırlar ki, onların ruhu evin ətrafında daim onları qoruyur. Nəyini itirmir? Ciddiyyətini itirmir. Ciddiyyətimi saxlayaraq mənim də getdiyim bir dənə qəbristanlıqdan istəyərdim göstərim. Qəbristanlığa getmişdim. Mən də Amsterdam'da getmişdim. Xarici ölkələrə gedəndə... Xarici ölkələrə gedəndə qəbristanlıqlara tam səmimi deyim, getməyi xoşum gəlir. Çünki bir növ oranın bir adəti var. Sən həmin o cəmiyyətin insanların adətini görürsən. Deməli, bura Qvadelupa adasıdır və bu qəbristanlıq çox məşhurdur. Çox məşhurdur. Şahmat oxşuyur. Hamının məzarı balaca bir ev tikilir və hamının təbii ki, məzarı həmin o evin içərisindədir. Amma maraqlı məqam nədir? Onlar... Belə deyim də, belə bastırmırlar. Onlar belə bastırmırlar. Nəyə görə elə edirlər? Çünki onlar bir dənə yerdə bir neçə insanı bastırmaq üçün bu üsuldan istifadə edirlər. Mövzu çox tragikomik yerlərə gedəcək, xayiş edirəm bağlayaq. Mən bu məzarlıqda olanda cizgi filmi var. Kamilə ilə belə ciddi məsələləri danışmaq olmaz. Cizgi filmi var, Koko. O xatırladım. Çünki məhz Koko cizgi filmini sanki əlamətlərini mən orada gördüm. Eyni ilə onun kimi evlər, balaca pəncərələri var. Gətirdim, çıxartdım cizgi filmi, xanım Siz də davam etdirin. Xanımlar. Xanımlar və cənablar. Əslində, mən sonra bir gün həmin o Kokonun sirri cizgi filmindən bir dənə şəkil, mən onu birləşdirmişəm, kalaj eləmişəm. İndi qrupa atsam, bilmirəm nə qədər etikdir bunu paylaşsaz, çox yaxşı olar, yerinə düşür. Digər xanımı da mən tanıyıram və heç vaxt məndən inciməz, amma çox oxşuyur yəni. Atdım, indi baxarsız. Ya buyur, ya da sabı onu paylaşmaq olarsa, paylaşarım. Amma eynən o nənədir də, yəni tapmışam. Məncə belə yerlərin həqiqət, niyə bizdə qorxuludur, niyə bizdə o... Aa, baxın! Koko nədir? Baxın, o xanımı mən tanıyıram və... Tam o zaman Tayna Koko cizgi filmi yeni çıxmışdı. Biraz daha yaşlı forma, amma oxşamır. Oxşuyur, çox oxşuyur. Və yeri gəlmişkən Koko nənə, cizgi filmdəki Koko nənə realda olub. Və mən sədim ki, bu da çox şirindir və xasiyyəti çox Koko nənəyə düzdür, o yaşlı formadadır. Amma çox şirin, çox mehriban süflərər açan, səni qarşılayan, qucaqlayan, bağrına basan bir insandır. Nə gözəl, bütün nənələrə buradan salam deyirik, kim ki bizi izləyir. Nəsə, keçirik başqa mövzuya. Bizim indi sizinlə paylaşacağımız bir maraqlı rubrika da var. İçməkdən danışdıq, biraz da yeməkdən danışmalıyıq. Baxaq görə bu dəfə Ruhiyyə nədən danışacaq? Yeri gəlmişkən biz heyətimiz olaraq, verilişimizin heyəti olaraq Ruhiyyəni təbrik edirik. Onun doğum günüdür. Çox zəhmətkeş və həmişə işində həvəsli olan Ruhiyyəmizi görürsünüz. Ruhiyyə, nə yaxşı ki varsan. Təbriklər! Təbrik edirik. Həmişə maraqlı, bir-birindən orijinal sujetlərlə bizi təmin edir. Təsəvvür edin, verilişimizin hər cür rubrikasını məhz bu xanım hazırlayır. Tez-tez onu görürsün şəhərdə. Onun işini asanlaşdırmaq üçün sizə çağırış edirik. Ruhiyyəni mikrofonla şəhərdə gördünüz. Həvəslə gəlin ona suallarına cavab verin. Bəli. Keçə görə Ruhiyyə bugün nələrdən danışıb bizə.
insanı sağlam edən, onun həyatı üçün bir çox faydası toxunan bir sıra vərdişlər var ki, vaxtından və mövsümündən asılı olmayaraq hər zaman aktualdır. Hər gün eyni zamanda yatmaq və oyanmaq, təmiz havada gəzmək və ən əsası hər gün meyvə, tərəvəz və gilə meyvələr yemək. Alimlərə görə düzgün qidalanmaqla insanlar nəinki sağlam olurlar, hətta çoxlu meyvə tərəvəz yeməklə genetik xəstəliklərdən xilas ola bilərlər. Tərəvəzlər xəstəliklərdən qoruyur, qan damarlarının divarlarını gücləndirir, ürək damar sisteminin işini yaxşılaşdırır. Məsələn, badımcan və yunan qabağı qan təzyiqini azaldır. Kök, kələm və kahıda olan vitaminlər qalxanavari bəzə müsbət təsir göstərir. Çuğundur, qaraciyər hüceyrələrinin qocalmasına mane olan betainlə zəngindir. Gündəlik tərəvəz yemək cavan qalmağınızı təmin edir. Beynin işini yaxşılaşdırır. Daha çox tərəvəz yeyən insanlar depressiyaya daha az meyilli olurlar. Çünki tərəvəzlər əhvalımıza cavabdeh olan serotonin hormonunun istehsalını artırır. Bəs necə edək ki, tərəvəzi sevək və hər gün tərəvəz yeyək? Bunun ən asan yolu onları bütün yeməklərə əlavə etməkdir. Buxarlanmış və ya qızardılmış, sobada bişmiş və ya pörtülmüş tərəvəzlər bütün vitaminlərini tərkibində saxlanıldığı deyilir. Onları düzgün bişirmək isə çox vacibdir. Eyni zamanda tərəvəzlərin düzgün saxlanılması da vacib şərtlərdəndir. Kələm, pomidor, xiyar, badımcan, bolqar bibəri və kərəvizi soyuducuda tərəvəzlər olan bölümdə saxlayın. Tərəvəzləri işıqda saxlamayın, çünki ultrabənövşəyi şüaların təsiri altında B2 və K vitaminləri də daxil olmaqla bəzi qida maddələrini itirir. Göyərtini isə uzun müddət saxlamaq olmaz. Sadaladıqlarımız sadəcə elmi araşdırmaların nəticəsidir. İstənilən halda bir şeyi unutmamalıyıq ki, sağlam və gümrah həyatın təməlində sağlam vərdişlərimiz dayanır. Necə deyərlər, kim 100 il yaşamırsa, günah onun özündədir. İndi burada sizə maraqlı bir sual vermək istəyirəm. Biraz öncə gəlmişdi bizə Pərviz bəy, bizə danışırdı kofe haqqında. Adətən nə deyirlər? Deyirlər ki, əşi, niyə avokado yeyirsiniz? Avokado Azərbaycanda yetişmir. Hər kəs öz iqliminə uyğun olan tərəvəz və meyvəni yeməlidir. Ona qalanda gərək heç nə yeməyək. Çünki bir çox şey bizə başqa ölkələrdən gətirilib. Çay başqa yerdən gətirilib, qarğıdal başqa yerdən gətirilib, pomidor başqa yerdən gəlib, kartof başqa yerdən gəlir. Yəni, əslində mətbəximiz çox darala bilər. Əgər bu torpağımızda, bizim iqlimimizdə yetişə bilirsə, və bu ilk başda keçərli idi bu fikirlər. Əgər artıq, məsəl üçün, bir ərzaq 1000 ildir, 500 ildir yetişdirilir bu torpaqda və insan onu yiyirsə, keçən dəfə gələn genetik qonağımıza istinadən onu deyə bilərəm ki, artıq bizim genetikamız bunu öyrəşib. İlk başlarda biraz çətindir bunun mənimsənilməsi, çünki bədən bunu tanımır, orqanizm bunu tanımır. Əslində, ətlə də bağlı eynidir. Əti yemək insan bədəni üçün ziyanlı hesab olunur. Amma artıq insan 2000-3000 ildir ət yediyinə görə, onun bədəninin o elementlərə ehtiyacı yaranıbdır. Amma başından qayıtsa, bəli, bu ziyanlıdır. Amma bədən artıq onu mənimsəməyi öyrənib deyə, genetikası öyrəşib deyə, qəbul olunur. İndi ona qalanda biz indi bu tərəvəzlərdən bir çoxun yeməli deyilik. Çünki bizə gətirilməyib. Azərbaycanda yetişmirdi əvvəllər. Amma alışdığımız tərəvəzlərdə, o yeni gələnlər avokado filandır ki, biraz onlara adaptasiya dövrü var. Bir də burada iki yerə bölünür də insanlar. Məsəl üçün, birinci təzə, bir neçə ildə avokado bizim bazarda var? Yəni, 3-4 ildir. 15 il. Aktiv şəkildə hamının istifadə elədiyi 2-3 ildir. Mən əvvəl illərinə gedirəm. Əvvəl illərində sanki bir dəb. O yeni bir göstəriş, ay mən avokado əzməsi. Kofe kimi, matcha kimi. Elə bir şey var idi. Amma ondan sonra illər öftü, yavaş-yavaş kimsə ona alışdı, kimsə artıq qida rasonuna gündəlik olaraq əlavə elədi. Mən məsəl üçün bir gəldim, bir getdim, bir yerə gəldim, bir yerə getdim. Bəyənmədim. Tam anlamamışam. Yox, belə biz siz necə? Mən onu... Qəbul edirəm, ancaq nə məqsədlə ki, bunun xeyri var. Hansısa qırmızı balıqla filan nəsə altından qoydun, bir brusket də elədin, o formada necəsə... Amma mən hər gün səhər onu yeməsəm. Hər gün səhər sən avokado yeməsəm. Tərə yağı yemirəm,
Bilərəkdən yemirəm, yiyirəm. Yox. Bilərəkdən yox. Ay, yani, sevmirsən. Xoşuma gəlir. Mən yağ kimi avokadonu qəbul, yəni yedim. Mən yumurtanı desən onunla yeyə bilməsəm yumurta çox mənə quru gəlir. O yağ kimi mənə avokado qəbul edirəm. Amma bunu yəni ay belə, ay avokado müasirdir. Ay, yo, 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 müasirdir o illərdə qaldı. Dediyim ki, rahatlaşdırır deyə. Hə, şüurlu şəkildə insanlar buna yanaşırlar. İlk başda mən də avokadonu götürüb baxırdım, dedim ki, bunu necə yemək olar? Dadlı yemək üçün ona qəşəng dəniz duzu tökürəm. Limon sıxıram, əzirəm və onu yumurtayla yeyəndə çox... Yəni, əzmə kimi köyənin üzərinə yəqin ki, çəkirsən də onu, yoxsa yox? Yox, kəsirəm yarım, yumurtanın yanına qoyuram, evdə hamıda uşaqlar da onu yeyirlər. Öyrəşməkdən asıdır mənə elə gəlir. Amma artıq kərə yağına ehtiyac duymuram ki, bir yağın yanında o bir yağı yeyim. Bəlkə də səhv eləyirəm, kərə yağı, heyvani yağlar da lazımdır bizə. Yəni, mənə belə rahat. Mən demək hələ də qalmışam o kərə yağında, ondan istifadə, o da nadir haldır. Axı, son vaxtda heç onun da əvəzi yoxdur. Bir vegetarian olaraq danışma haqqından istifadə edirəm. Buyurun. Və mənim rasionumda tərəvəzdir də əsas. Aha. Yəni tərəvəzdən başqa. Ay, sən çox danışmalısan. Hə. Yəni tərəvəzdən başqa heç nə yoxdur. Tərəvəzdir. Tərəvəz. Mən ət yemirəm. Taxıl, bəz, taxıl. Neçə ildən imtina edirsən Aysel? Artıq 3 il olacaq. Rahat hissedirsən özünə, tam. Hə, rahat hiss edirəm. Əvvəlkindən daha yaxşı, yoxsa elə eyni cür? Yəni, fizioloji olaraq özündə mənfi və müsbət deyək. İndi dəyişikliklər nədir bir ət yeməyən vegetarian insanda? Düzünü desəm, özümü ət yeyən zamanla indikini arasında müqayisə edə bilmirəm. Gərək şəkillərə bir baxım. Amma yox, fiziki olaraq, nəsə belə bir hissəsəki daha yüngül hissəyirəm. Sadəcə olaraq rahatam. Yəni, mənəvi baxımdan rahatam. Bunun çünki mən mənəvi baxımdan ət yeməkdən imtina edəmişəm. Bu sağlamlıq baxımdan deyil. Amma mən, məsəl üçün, rasionumda brokolidəndir və yaxud da ki, balaca kərəlmlər var orada, adını unutdum necə adlanır, xırda kərəlmlərdir. Onlara çox yer verirəm, çünki kifayət qədər zəngin, yəni əvəzləməlisən də həmin o ətim. Də mənim bir dənə tövsiyəm nədən ibarətdir? Mən yaşıl qaroq, yaşıl noxudu və qarğıdalını heç vaxt konservləşdirmiş alıb yedim. Güzel işləm. Çünki ən çox geni dəyişdirilməyə, ən asan olan, yəni ən tez dəyişdirə bilən bu ikisidir. Bir də çiyələk. Aha, bəli. Çiyələk indi onu da qoxlayıram, görüm bu məni aparırmı uşaqlığıma, görüm uşaq vaxtı bağımızda olan şeyləri xatırladırmı mənə. Bu ikisini mən heç vaxt yemirəm və heç vaxt da tövsiyə etmirəm ki, konserv halında olsun. Çiyələk, noxud, sən deyən kimi və qarğıdalı daha tez xarab olan, əzilən olduğuna görə onu genin dəyişdirirlər ki, uzun məsafələrdə, ekspertda yaxşı qalsın və məsrəfli olmasın onu və daha çox da konserva formasında. Çünki diri formada tez xarab olur. Və onlara şəkər, konservalarına şəkər əlavə olunur. Metal qabda qalmağı da ziyanlıdır. Alırsınsa, heç olmasa şişə qabda olan daha yaxşıdır. Və ən azı, heç olmasa, yayda, qışda, konserva istəmirsinizsə, yayda, qışda təbiisini alıb onu bağlaya bilərlər. Amma bu da yəni sağlam həyat çox vaxt və pul istəyir. Oy, qızlar, bilmirəm, sizə baxıram, indi baxaq görək, cücəni payızda sayarlar. Sonra nə olacaq? Kim daha çox yaşayacaq bu dünyada? Ruhiyyə də sözünü dedi, getdi ki, əgər siz çox yaşamırsınızsa, günahsızın özünüzdədir. Sağ olsun. Günah atdı bizim boynumuza, çıxdı, getdi. Günün sualına qayıdaq və hansı adətlərimizdə qəbul etmirsiniz? Sualını vermişik, toy. Körpəyə 40 məclisi etmək, xına yaxdı, ehsan vermək və yaxud əgər sizin variantınız burada deyilsə, öz variantınızı da yaza bilərsiniz. Necə ki, tamaşaçılar artıq yazırlar və nəticələr dəyişib, amma faizi dəyişib, nisbəti dəyişməyib. Bəli, amma yenə də körpəyə 40 məclisi etmək 57% təşkil edir, daha çoxdur. Bu da nə ilə gəlir ki, yenə də qoruyucu instinktlə deyiblər. Yəni, körpəyə 40 məclisini niyə edirsiniz? Ay, bala, gələcəklər uşağı görəcəklər, xəstələndirəcəklər. Mən ilə gəlir ki, böyük əksəriyyət bu fikirlə bu faizə. Məncə yox. Məncə görə bu qədər çoxdur. Əslində, bilsiniz necədir? Bu körpəyə 40 ümumiyyətlə, axı körpəyə heç bir aidiyyat yoxdur. Sadəcə olaraq orada bir an var ki, orada uşağın qulağına dua oxunur, adı oxunur və bundan da uşaq təzdən gedir öz otağına. Onu lap yaxın ailə çərçivəsində eləmək məncə daha doğru olar. Çünki böyük insanlar nə hələ o uşaq özünü tanımır, nə bunlar o uşağı tanımırlar, nə bir xasiyyət, nə o bir xüsusiyyətlərini bilmirlər ki, bir oturub müzakirə eləsinlər. O tamamilə elə bil ki, bir
vaxt itkisidir sanki. Bəs bu məclisdə insanlar otururlar və bir-birlərinə söhbət. Bu 40 məclisi niyə ola bilər? Hı? Bir elandımı ki, mənim uşağım 40 günü çıxdı, gəlib görə bilərsiniz. Çünki adamlar gəlmək istəyir, gələ bilmirlər. Daha çox ona görədirlər. Fikirləşirlər ki, 40-ından 40-ı çıxsın, sonra gələrəm. Yəqin ki, daha çox odur. Yəqin ki, daha çox odur. Valide Qarayeva nə deyir, Səma? Valide de Qarayeva deyir ki, hamısı yaxşıdır qədərində, biz dediyimiz kimi. İndi hər şeyi mənasız eləyiblər. Xınayaqdır, biznesə çevrilib, çox mənasızdır. Heç xoş gələsi deyil. Vaxtı ilə bizim də xınamız olub. Nə bilim, bəlkə də səhv deyirəm, ancaq pul yığınağıdır. Toy içində elə gözəl təşkil eləmək olar ki, yüngül vari, həm də qəşəng. Nə mənası var ki, oradan kimləri görürsən, boş bir şeydir. Və Vaqif Xaqan. Vaqif Qarayev də bizim daimi izləyicilərimizdən və sosial mediada aktivlərimizdən biridir. Bəli. Oxumaq istəyirsiniz, yoxsa? İndiki gənclər köhnə nəsil bəyənmir, amma özləri də maraqlı, müasir həyata uyğun bir adət fikirləşə bilməyiblər. Təkcə xınayaqda deyil, bayramlarda da nişanlar, nə inlilər, nişanlarını düzəldir. Nə düzənlədiyi? Bayramlarda... Gözüm görmür, ay Səma, oxu. Yaxşı. Bayramlarda nişanlıların düzəldiyi təmtəraqlar kimə lazımdır? Toy yadda qalan olmalıdır. Amma elə bil, hamı kiməsə acıq verir. Məncə, bütün adətlərimizi sadələşdirmək, aşırı, heç nəyə gərəkli olmayan xərclərdən uzaq olmaq lazımdır. Ehsanı çay süfrəsi ilə əvəz etmək yaxşı olar. Amma heç kimi irəli düşüb bunu etməyəcək. Çünki adamı məhv edən el qınağı var. El qınağı. El qınağı var. Qəşən söz, el qınağına görə bütün bu proseslər edilir. Deyirlər ki, öz yaxınını, itirdiyi yaxınını yaxşı yola salmadı, çox istəmirdi, urvatsız yola verdilər. Mən elə gəldim ki, bu ümumiyyətlə el qınağına çox da fikir verən cəmiyyətdə yaşamırıq. Kəmdə sən orada yaşayırsan? Çünki mən özüm fikir verən deyiləm. Yəni, mənə qıraq düşüncə, mən bayaq söylədiyin kimi... Bayaq söylədiyin kimi, öz çərçivələrimdə doğru yaşayıramsa, mənə artıq qonşunun nə deməyi və yaxud kimisə nə deməyi ümumiyyətlə maraqlı deyil və bu qınaqlardan çox uzaq yaşayıram. Mən hesab edirəm ki, burada atalar və oğullar, bax görürsünüz, keçmiş biraz nəsildir ki, bizim adətlər daha gözəlidir, bugünkü elə deyil. Mən ümumiyyətlə o formalarına razı deyirəm. Mən çünki hesab edirəm ki, o nəsil və bu nəsil deyilən bir şey yoxdur. Mən yaxşıyam, amma sən balaca elə yaxşı deyilsən. Xeyr, o məndən qat-qat da yaxşıdır bəlkə müəyyən şeylərdə. Gəlin görək, el nə deyir? Bunun üçün Ruhiyyə sorğu keçirdim. Xınayaqda eləməyə başa düşmürəm. Əvvəl nişan eləyirdilər, nə bilmə, sonra da toy da burada. Nə ki, yaşı var ki, bu? Məncə, körpəyə 40 vermək, məncə, mənim fikrimcə düzgün deyil. Düzgün deyil deyəndə, yəni adət. Məncə, olmasa yaxşı olar. Çünki nəyə lazımdır ki o? Müşkünlükdür, barışıqdır. Qız qoşulur, qaçır, barışıq eləyirlər. Musiqi çaldırırlar. Bu nə mənası var? Barışıqsan qızınla, oğlunla barışıqsın, geçsin. Cəmatı nə əcələsin, sarırsan? Bir dənə toyu qəbul edirəm. O da ki, belə təmtəraqlı şəkildə yox, sadə bir şəkildə. Yəni, toya o qədər də pul xərcləmək, təmtəraqlı şəkildəmək məncə düzgün deyil. Çünki o pulu daha yararlı şeylərə xərcləmək olar. Məsəl üçün, bal ayını ayırmaq olar ki, xaricdə, məsəl üçün, daha yaxşı yerlərdə keçirmək. Yengət falan söhbətlər olur, onu xoşlanmıram. Dün adətləri bəyinə bir dənə bu yas mərəsimləndir. Yemək isməyin qəti ömür bu əleyhinə olmamalıdır. Çay, halva və salam, limon. Başqa şey olmamalıdır, qutardı. Əgər halva bizim adət ənənəmizə uyğundursa, yenə bir sual ortaya çıxır. Novruz bayramında tez-tez verdiyim suallardan biridir. 100-150 ildir ki, şəkər tozu istehsal olunur və Azərbaycana gətirilir. 500 əsr bundan əvvəl biz halvanı hansı şəkər tozu ilə pişirirdik? Bir üsulu var idi və onu da pişirirdilər də. Yəni, çubundur filan, min dənə başqa şeydən onun əldə edirdilər. Baldan, niyə də yox, balımız olmayıb bəyən, balımız olub. Mən də onu deyirəm də, onu balla pişirirdik, niyə şəkər tozuna keçmişik? Sonra yəqin ki, daha asanlaşmaq üçün, nə bilim, bal az olub yəqin, baha olub. Bal, ona görə də artıq keçiblər şəkər tozuna. Yəni, niyə ucuzdur? Çünki ziyandır.
Ama bazı mütəxəssislər de deyirlər ki, balı çox qaynatmaq, temperaturda etmək doğru deyil. Çox belə təzadlı fikirlər var. Bunu sən nə edirsən? Bunu eləyirsən, sonra deyirlər ki, bunu eləmək düzgün deyilmiş. Bunu eləyirsən, biz nə edirsən? Ona görə, siz hərdən təcrübələnirsiniz mənim haradasa həyata baxışlarıma. Çünki gələ-gələ, görə-görə yaşayıram və görürəm ki, bu illər ərzində çox doğru bildiklərimiz müəyyən vaxtdan sonra yanlış olur. Yanlış bildiklərimizsə doğru olur. Odur ki, baxa-baxa. Başını buraxıb yaşayırsan. Yox, başını da buraxıb. Əsla, heç nəyin başını. Yox, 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 doğrudan buraxmıram. Sadəcə olaraq anlayıram ki, çox bu məsələlərin dərininə gedib başı yormağa dəyməz. Yəni problemləşdirmirsən. Daha çalışıram. Həllə yönəlik yanaşırsan. Əsas məsələləri həll eləyib, yüngül məsələləri problemləşdirmədən rahat yaşamalı. Elə uzun ömürlüyün sirlərindən də biri məncə budur. Gördüyün, biz nə qədər sirlər açmışıq bugün. Biz çox, çox, bütün sirlər açılır, tökülür. O gün ki, bizlə bərabər qalsınlar tamaşaçılarımız. Sabah. Mən əminəm ki, sabahları da yeni-yeni sirlər olacaq ki, bax, onları da açacaq, deyil mi Aysel? Kofedə də çox sirlər açıldı və qonağımızın da dediyi kimi, sevgi, sülh və inkişaf. Bax, budur bizim sizə göstərmək istədiyimiz və göndərmək istədiyimiz mesaj. Hər zaman sevgi olsun ətrafınızda, hər zaman sülh olsun və inkişaf olsun. Sağ olun, sabah yenə burada olacaq. Sağ olun. Görüşərik.